yok. Başım yak ağrıyor. Ay yok yok, kurtardın annenizi, kurtardın Allah'ım, yok yok, kurtardın. Ben ne kadar insan işkence gör, ne kadar insan işkence gör. Bu insan psikik hastadır, zulüm eder bana. Millet sen de şimdi bunu kota, tamamım bir. Öyle sözler var diye bilmiyorum. Allah'ım dostum, benim başıma oyunları getirir. Niye Allah'ı danırsan, niye yalan danırsan, işlemir getirmir, bir köpü getirmir. Öz verdiğinde he, Allah'ım dostum, haram eder bana, zehir eder bana. On bir ilde oraya 50 defa park etmişim evimize, 50 defa gitmişim. 1 hektar yerim var, o satılıp, 11 yılda, 10 bir de maksimum satılıp. Bankrot olan vakti mi koyup kaçırsan, el olmaz ki yaşayacaksın sen. Ben Allah, benim yavan çüreğim olsun, günün koç olsun. Yavan çüreğim olsun, günün koç olsun, bana hiç lazım bu. Getmirem. Getmirem, balamı koymur saklamaya, koymur hekim aparma. Evde ölürsen deri öl. Sancıları o karnımı doğruyor Allah'ım olsun, derim hekim ihtiyacım var, cehennem öl, getir doğru evde. Uşağım hastadır, hekim aparım deri lazımdır. Ben dayı boşanıram da, ucu bezdim, bırak eder yok. Deyir ki anasına pıl vermeni derman atım, vermişsin atmırım. Sen de çarptın. Oğlum çöreği fırlıyorum, fırmırsan beynime. Yalan diyen de Allah'a taşıyor. İstik alıp takırsa, çöreği fırlıyorum, fırmırsan bacıma. Ben onun için... Ben ne diyeyim Ali'ye? Ben yalan dedi, ne diyor Allah hakkı yalan dedi. Ulan an olsun yalan. 65 yaşım var. Eli 65 yaş var yalandan, şu bir yaşa gider. Allah anlasın. Sen yok, bunu çıkart da. Ben ölçmeliyim Ayza. Ne sen? Ölçmeliyim. Ölüm ayağıma. Ne sen? Ölçmeliyim. Ayıptı mersin. Hele yapalım. Hökmeli'den sen ayıptı senin için. Ayıp. Niye ki ne var ki burada? Sen barışığa gelmişsin. Sen maskanı çıkart ki lan bence. İki kardeşim var. İkisi de rahmet edeyim. Allah rahmet eylesin. Bir parçası bir tekmen kalmış. Bak şimdi sen niye ağlıyorsan ki? Başına dönün. Niye ağlıyorsan? Gelin ağlayıp kaçıp ki sen onu yolda, oğlun orada incidip. Sen niye ağlıyorsun ki? Sen maskanı çıkart da. Yok, ben istedim ki benim babam ayrılmasın. Bir babası var babamın. Barışığa gelmişsin. Ben yememişim ona yedirmişim. Barışığa gelmişsin. Yememişim ona yedirmişim. Üzümlerdekiler hamı bilir ki kaynana da kimdi? Örtüp gizletmenin ne mənası var? Üzünüzü açın. Ben daha geldiğini görenler bilir ki sen kimsen de. Ben daha üzünü niye bağlamışsın? Ki siz kimsin? Yok koy bağlı kalsın bizim. Niye bağlı kalsın? Ben de bakma ay sağlık. Yaşsız olsam hayalı yapıyordum. Ben yaşsız ayım oğlanları. Ahı burada ne büyük hadise baş verir ki? Ben dayım oğlanları. Yok ay burada ne olur ki sen barışığa gelmişsin. Sen bir diyelim. Yok koy izin bağlı kalsın. Kurban anası. Ben istemelim aile takılsın. Bir babam var. Yok böyle yüzü bağlı niye oturursan ki burada yok, ne baş verir? Sen çıkart da çıkart maskanı. Maskanı çıkart. Sağ olsun saat ben sonra tamam. İstediğin nefes alabilmeyeceksin. Hala çıkart maskanı. İki defa insiz geçirmişim. Sen o maskanı. Ya bu maskanın altında üçüncünü geçireceksin. Bunu çıkart ki rahat nefes alsın. Yok ay yok baba. Benim hayam abim var. Ya yüzü aç oldu. Gerlik'in hayas sabrı yoktu mu? Yüzü açı gelip oturdu. Var. Nes yok diye. Ben sonunda oturup da yani. Şimdi ben böyle isteyeceğim. De kadar sınavım. Ölmekme rahatsızım ama böyle isteyeceğim. Onsuz da bakan bilir ki onun yoldaşı kimdi, kaynanası da kimdi. Her kızım, kurban anası. Orası yerine değil. Yine benim yüreğim böyle istiyordu. Ölmekme rahatsızım ama böyle olsun. Sesiniz de yakışı gelir. Dediğiniz de başa düşülür. Ben her halde. Diyen de ki, söz sözde terk etti olur. Ben şimdi birden gelin senden barışımı öpme istese yanağından. Ha ne ne, onda ayıp yoktu. Perde arkasında öperem de. Kuzağım, benim oynan inciklikim olmuyor. Vırsa da vırsak da. Ama vursa da, demeli vurup seni. Çörekle vurup. Neyle? Çörekle, tırrıyı bir mırta çörek almışım seher. Oyla vurup, hamsı da şartlar var. Ayıp yok, gene gelin ama balıyla da sözüyor var. Mikrofonu götür görüm, çörekle vurup, çörekle niye vurdun? Başıma vurdu. Kuru çöreğiydi.
pis söz dedi, ləkəli söz dedi. Necə? Çörəyin gürkəli attım üstünə. Nə pis söz dedi, mən də dedim, pırladı çörədi. Yalan deyir, Allaha and olsun. Az yoxdur, xatirə. Sən də Allah görür baş məndən ol, sən də çinci qurubsan, Ali də çinci qurubsan, dolanın. Düz deyirsən, ha. Sən də məhvələndə dedilər ki, qurub, bıq qurub alacaq, razısan arvad. Qardaşı arvad, yanasını qabıl eləməm ki, qardaşı arvadının yanında idi. Biz o gətirəndə, dedilməyib yoxdi. O da üçüncü qurubdi oğlum da. Bu sənin oğlunun neçənci arvadıdır? İki. Beş deyirlər axı. Beş əgəm deyirlərsə, geç ökməli var. Qayda qanun var. Beşinci arvadı sizə məhdudun qatılır. Heç kəs dözə bilmir, hamısı qaçır, mən ilişmişəm. Bəndəki günüm qara. Diyar vaxtdırsa mən razıyam. Aha, neçəncidir bu? İki. İkincidir. Və birinci hanı? Birinci. Yox, yox, da o bezmişəm. O birisi çox əsasın. Hələrdir xəbərim yoxdur. O birisi döymüşdü səni. Evdə nələr baş verir. Adamın başı üstə. Bir-bir danışaqda xatırı qoyurum nədir? Yox, o birisi yox. İndi uşağın 10 yaşı var, niyə qoymursunuz məktəbə getsin? Gəlin deyir ki, qoymurlar uşaq məktəbə getsin. Ana qurban olsun, o sədətkarı birinci dəfə özüdür, birinci sədətkarı özüdür. Hər dəfə mən gedib sənət də yığmışam direktirdən xəbər ala bilərsin. Sənətini də vermişəm, seçilin də istəyən kimi yapardım. Ər arvad, ikisinin sözü bir təkbunda dök. Ər arvad, mən Allah var başımıza. Deyərlər uşağımı, o qədər dedilər arıqdır, yedirdilər, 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 nə sədətkarı oldu. Nə yedirdilər? Ətmi, ətsi yersin, bir uşaq oldu, yedirmiş o qarına. Uşaq oturmaqdan köçəli, bir oturmaqdan. Uşağım yataq, bilməyək, məktəbə bırakmayamam, mağır səbəb yox. Səbəb o, sədətkarı budur. Və bu qədər şeyləri səbəbkarı. Arıdır. Sən bunu təzdən niyə qaytarıb aparırsın? Mən oğlum sütdən çıxmış, ax qaşıq. Oğlumda da var gəlmək. Uşaq, siz də bağışlayın, sünnət olmayıb 10 yaşa keçib. Ulan qoymaq, uşağı məktəbə qoyarsınız da gedə. Bəs bu uşaq dövlətindir, bu uşaq dövlətin gələcəkdir. Siz bir müraciət eləyərdiniz, polisə deyərdiniz, qoyulmur, təhsil şöbəsinə bildirərdiniz, icra hakimiyyətinə bildirərdiniz. Böyükə baxan yoxdur. Böyükə deyirlər ki, sən oturuyorsun. Hala, sizi başa düşə bilmirik, ağzınız... Sən çıxmış, ax qaşıq dedi, ha? Hala, üzr istəyirəm. Gəlin, mən üzr istəyirəm. Hala, ay hala. Biz bir-birimizə gəlin, nə? Neftaşımda işlədi, bir cigar qoydu, neftaşımda iki bölgülək rəhiyyətə getdi. 1000 manat, 1100 manat, pulaqlayan suyoların qarnındadır. Yəni xəstə qarnındadır? Deyək, gəlinlə özümüzün ailən. Ailədə də az adamı. Hardan alır bu, 1100 manatı hardan alır? 1100 manatı hardan alır? Neftaşımda işləyirdi. Kim? Yoldaşım. Ondan da öldü elə. O qədər rimatizm oldu, girim deyək. Ay xanım, ay xanım, sizi zansız başa çıxmırıq. Zahir bəy, mən bir şey başa çıxmıram. Gəlin həyat yoldaşıyla dolanmır, yoxsa qaynənəyə dolanmır. Nə olar atam, indi bu da əsəbim şahıdır da. Qorxmuşam, anlayam, bıraxmamışam çoxsa. Demişəm, insanım var da qoydular. Sən maskanı çıxart da öyrəyə, maskanı çıxart gələ. Yox, yox, balama yox. Niyə gəlir ki? Maskanı çıxartmaqda. İki dəfə insul çəkirmişəm. Çıxarsam maskada üçün ölüb qalmışam. Ayılmışam ki, kınamı yadım mən qoymuşam. Uşaqları eləyib ki, uşaqlar ikisi də xəstədir. Xəstədir, uşaqları ikisi də xəstədir. Zavr. Bütün gün əsəbləndir. Yalanda. Beş qardaş, beşi də çıxdırıb o xəstə. Maskada gedib. Onun beş qardaşının beşi. Yalan deyir, yalan deyir. Maskada ged, yoxla. Xarab olsam, yalan deyir. Bilirsiniz ki, neçə dənə arvad olur, niyə gedirəm yalanı varsa? Türməni yiyəsin məndə elə, və deyir ki, mən səhv olsam tut, məni bastırmayasın. Yəni, yəni, yalancısa, bax, böyük qardaşı ruhu xəstəlikdən. Niyə yalan danışsan, gedib yoxdur yalan. Neyləm, neyləm, yalanam, yalanam zar yoxlar. Necə yalan danışır, yalan necə? Araşdıracam. Araşdırsalar, gör necə yalan çıxacaqsın ya. Bax, kartınanı, ver kartını. Hani mürtü kaçırsın sen? Hani onlar kartın var da. İkinci haradadır kartın haradadır? Kartım sun kartı. İkinci grup döksen ve yallattın ki torpaqdan verir. Sen grubunu neyin sen o insanlığımı dedi? Gelin bize dolandıram. Gettim yoklattırdım kartı saldım dedi nene. İnansın ben saklamışım hep bu kartla gider. Ben gelende ölürdü Allah'ım. Aha. Demeli bu ikinci grupluğuna göre kartı var ondan pul alır. 10 saniye versin ki. Vermesin ben sen de. Ben yoldaşım 1100 maaş pul alır. Allah hakkı onda yoldaşıma yedirdirem. Buranı anda olsun. Eynini alırım başına alırım. Yalan cırır çıkardır eynini. Bak gider
magazin nere? Sen gel. Bir bir danışın da. Ay bacı bir daha hatırı. Gel magazin nere? Sen gel kızağım ben otururum. Diyersen hiç kovma olmasın. Git yat uyanıl. Dizse gar bak 500-600 mattık mala para. Yemek para dok. Bir aylık. Bir aylık. Bir aylık 600 mattık ne alırsınız siz? Bak. Ama sen xahiş edirəm ki, maskanı çıxart, qoy sənə bir aydın eşidək də. Ay Rafiq mən, bəlkə sən gəlib danışdırasan. Özlə qarışığa gəlmişsən. Gəl yanına zəhmət olmasa. Yalan, mən istəmirəm. Bilirəm, bilirəm, bilirəm. Mən də istəmirəm, bu stolu bura ona görə qoymuşum ki, cəmaat bir-birinə barışsın. Bura nə yazılıbdı, bax? Barışıq, barışmaqdan ötürü. Xanım deyir, o tincizdir, hamısına burada oturanlarına. Mətanət xanımdır, Sevil xanımdır, Əkbər müəllimdir, Rafiq bəydir. Rafiq bəylə birə söhbət elə reklam arası sən. Gözəl Gölçək anasın. Güvəndin ağardın ki. Göyündün ağardın ki düzelttin indi ki ya. Elə maskalı bundan yaxşıydın ağardın. Valla o gəlini görən bilir ki o kimin gəlidir. Mikrofona danış, mikrofona. Bir kəlməsə qurban olam, söz deyim. Ha, de. Xatilə xanım mən gəlinim deyir ki, kişi dəli olub qaynatamda. Qaynata ilə mən 50 ildir ailəliyik. Aha. Birinci 50 il, dəli 50 il ailəlik eləyə, o ailəlikdə qala bilməz. İndi mən kənd adamıyam, loru dilində çıxmamışam belə yerə. 50 il biz numiniyik, indiki gənclərə ki, 50 il mən əmmoğlu ilə həyat yoldaşı olmuşam, 3 ildir rəhmətə gedib. Allah rəhmət eləsin. Bizi tapışırıb gedib. Ay Allah ona rəhmət eləsin. Dayı oğullar, ölənlər üzbeşlik. 25 il, 30 ildə neft daşlarında işlədik, bir böqrək qoyduk. Getdi. Balalarının yolunda. Dəli o eləyə bilər. Deyət qaynım dəlidir. Deyət qaynım. Deyən. Bir dəqiqə söz ver. Nər sən də danışarsan. Deyir qaynım dəlidir. Qayna dedim ki, insult keçirmişəm balaca oğluna. Adam boğuluram iki mərtəbədə. Asmıyam. Getdi kartını atdı. Pul götürdü yazıq. Mətin üç mərtəbə xatirə bilir. Öyçüşdü. Dədim neyə gəldi? Sən öz aylı önləni danış. Sən qayını nöşk atasan, oyun nöşk atasan. Bəs sən adamın, bəs sən mənim balalarım üçün, ərim üçün 50 il ailə, məni kukula kimi saxlayan kişisin belə. Kişisən ki, ruhu xəstə. Ay anam, bir şey var, indi barışmağa gəlmişsiniz bura. Sən aləmi qatırsan, təzdən. Təzdən qırırsan bir-birimizi. Ay Çingiz, qurban olsun ana sən. Allah eləməsin. Həllət də, yenə də hər şeyi. Bilirəm, indi barışırsınız bu günləri. Təzdən xırdalıq edirsən ki, filan şey olur. Barışmırsan. Mən görüşmək istəyirəm. Ana, mikrofonla danış. Ölməyə getmirəm ki. Barışmaq istəyirsənsə, deyirəm, rahat danışın da. Qırırsan, gəl olayım. Axı, indi sən deyirsən, neçə ildir o evdə gəlinsən? 11 ildir. 11 il bundan qabaq. Cəllabada nətər getmişdiniz siz? Qazasın Allahım. Getdi, gördü. Hardan getdin, gördü? Dedi, bir nəfərdir, belə bir yerdə qız var. Getdim şəkili. Zat dedi, ops, zat dedi, nə bilir, verdilər yanında bir qoblu qadın. Dedi ki, dedim, o qızı tapıb verir də. Dedim, mən də balamın ikinci ailəsi də, əsəbim şəhər. Bunun da ikinci ailəsi idi? Yox, yox, bunun birinci. Dedi, bir qızın şəkili var məndə. Dedim, var sahibi yoxdur, ver. Baxın, baxdım, dedim, neynək, nə var? Dedi, kasıb bir ailədəndir, dedim, nə var? Dedim, oğlan bəyənmir, bir ana bəyənir. İndi oğlan da gələcək. Ha, oğlan da baxdı, göstərdi. Dedi, ay mama, mən də ikinci ailəm də, birinci ailəm daşa dəydi. Niyə gedim alım? Niyə dəydi daşa? Niyə dəydi daşa? O da sənin kimi ikinci qrup idi. Ha. Hamısı elə beşi də ikinci qrupda hamısı. Bax, əlimdə kartun varsa, Xədilə. Xədicənin də ikinci qrup idi, masallıdan. Yox, belə tanıdım. O birisinin də ikinci qrup idi. Necə deyirsən ki, mən ikinci qrupam yola verirəm, hamısı. Hamısı, o da ikinci qrupdur. Da yola verir, də, o da. Görsən, nə qədər ailəni bədbaxt eləyibsən. Ay, iki uşağı, bir qızı, bir qızı. Yaxşı, sənin birinci ailəni, heç vaxt ailə qurmamışdın da, hə?
Sen yaxşı olsaydın. Sen neye göre? Baktığımda gecərdim eləcə. Hə. Bəs sən niyə onda? 32 yaşım. 32 yaşında ərə gəldin. Sən sənə dedilərmi ki sən onun ikinci ailəsi olacaqsan? Yox, yox demədilər. Demədi Allah'a and olsun. Oğlan özü də dedi ki, bax gələndə soruşarsın. Subaya ged evlənməmişəm. Soruşdum ki, subaysan yoxsa evlisən? Ay xatirə. Dedi yox subaya. Xatirə. Biləcəydi ki, gəlməyəcəksən də evli deyəsəydin, gəlməzdin axı. Biz xatirə pisik, patron yaxşı olub, beşinə nöşkəcəyik. Bax görürsən, görüb sən gözünə. Bəs siz yaman barışmışsınız. Sən subut deyə bilmirəm. Zəkazat deyə. Yaman barışmamışsınız. Qəşək deyirsən ha, ya sən sözləri atdan deyirsən, deyir, biz pisiydik, bacın niyə beşinə getdi? Bax bu qəşək cümlələri elə qəşək deyirsən ki, başına dönüm. Artıq mən bilirəm ki, o evdə sözlər nə tər deyilir. Tatlı da oldu da həyatın uşağımsın, o pis kimi qadın. Qadasın ağlına. Yenə istəyirəm ki, birazca da. Yenə barışaq. İstəmirəm, mən ölümə getmirəm. Zarım əlim, icazə. Siz 11'i soruşturdunuz. Rafiq Bey. Bak, yok, o ana deyir ki, bir dakika, bir dakika, bir dakika. O kadın deyir ki, anamız deyir ki bu pisdir. Ha, pis de ayrılırdı. Zahru Məlim, icazə verirsiniz. Bir deyirsə bu pisdir. Ayrılır. Əri elə demir, axı əri sevir. Hə. Əri sevir. Dəli kimi. Sevmək deyil, bəs dəli kimi. Ərinin qabağını ala bilmir. Sevmək yola versin də. Çünki ərinin qabağını alan yeganə qadın budur. Ona görə 11 ildir yaşayırsa indi bilirsən xəstədir. İndi bilmirəm, çoxdan bilmirəm. Bax Zülim, Allah qoy, qaçmışam evimizə. Gəlib gəlib baxın. 70-ə gəlib baxın. Xatirə xanım, bir dəqiqə dinləyin. Xanım əmisi oğlu ilə nikah qurub. Qohum nikahdan övladlar əqli cəhətdən müəyyən problemli ola bilər. Bilər. Oğlu nəzərdə tuturam. Amma Xatirə xanımın ağzının bu tərəfi yaradı. Alnının sağ hissəsi batıqdır. Dırnaqlarının qıraqlarında isə çirkli yara var. Bunların hamısı genetik, psixoloji qüsur əlamətləridir. Və Xatirə xanımın övladı iddia edir ki, 10 yaşındadır məktəbə qoymurlar getməyə. Oğlunun anlama, qavrama problemi var. Yadda saxlaya bilmir. Təfəkkür və yaddaş problemi olduğuna görə məktəbdə onu qəbul etmirlər, etməyəcəklər. İnklüziv təhsilə verəcəklər. Yəni biz xanımı ağbirçəkdir, evin başçısıdır, sahibidir deyə qınaya bilərik ki, siz yığın əhatiyə. Amma o cür insanları yığmaq asan deyil. Və həyat yoldaşından 10 yaş böyükdür. Digər bir məsələlərdə də o cür insanlarda spontan olaraq təcavüz göstərmə halı güclü olur. Bunlar da? Bəli, bəli. Spontan olaraq onlar anidən, çünki onlarda impulsiv yox, reaktiv hərəkətlər güclüdür. Anidən xanımı itələyə bilər, vura bilər. Nə dedi, nə dedi? Ver görüm onu. Gəl bayə, çörəki təzə-təzə fırladı, vırdı başıma, insult keçirdim. Bak gecim həkim evlə. Allah baş üstən görür. Mənə böhtan atdı. Dedi ki, sən beləsən, eləsən. Pis söz dedi mənə. Dedi, nə üstün də böhtan atdı? Nə üstün də böhtan atdı? Pıl üstün də. Pıl istədi mənlə, nir istəmədi. Yalan deyir, Allah haqqı yalan deyir. Qurana and olsun. Dedim, hə, pal, çaral. Mənə böhtan atdı, Allah haqqı yalan olsun. Dedi ki, sən belə pis gəlirsən, mən deyim elə. Zahar bə. Harada görübsən məni, subut elə də. Ondan sonra deyirim, çörək bir kez çörək bilsin, yalan çörək, yalan istəmirəm. Dedim, bu ay imkanı yok. Onu ben yalan diyeceğim. Kurana öldürsün. Koydu başına. Allah beni öldürsün. Koydu başına yıkıldın yere. Zahar Məlim. Onu vurma fikri olsa çörek niye mi? Başka yine vurar. Zahar Məlim. Bakın hanımı biz iddia ediyoruz. Ama sen vurmuşsan mı çörekle? Yok Kurana öldürsün. Sen dedin bir kez çörek verirsen. İstemiyorum. Yaman çörek verirsen onu da istemiyorum. Başıma serkin. Zahar Məlim. Ay Zahar Məlim. O gören de var. Koşulara da göstermişsin. Yalan değil. Hiç kez yalan değil. Yeter göstermişsin. Çehmişsin. Divan var da geri dalın. Divan. Ay Allah. Verdi, vurdu. Yemek pişirende kaşıkla vurmuşsan. Yalan diyor. Ha. Katile. Yalan değil. Ben subutu böyle başa bir tane yan. Yalan değil. Bak böhtan, bak 11 yıllık böhtanların beni bak böyle şey yapıyor. Ay zavur. Ama elinde subutu yok. O der bassın bende. Zavrum. Siz böyle çetin barışacaksınız. Ne daha da bu bir tane yoldaşı gelsin görene. Barışır, barışır. O barışır. Sen barışmırsan. Niye barışmırsan sen? Baba ben ölmeye gidiyorum. Ben ailem hasta. 11 yıl niye ölmedin? Ne kadar oldu? 11 yıl ölmedin. 11 yıl. Allah hafızı cidim. Ben ölümden kurtarmışam. Kaçmışam gizli evimize tutam da. Gitmeyelim. Ben yaşı gitmeyeyim ne ara sen elini? Yalan. İnsan da ölüm. Onda gidim ölüm. Yaşı onda gidi atan gila. Reklam arası hanım. Atan gila gelsin. Giderim kardeşim gila. Kabul etse giderim. Onlar da gedirəm yola vermir axı, deyir ki, get. Onlar niyə yola vermir? Bir getdi olan. Zahru Məlim, siz istəsəniz bir xanımın dırnaqlarına baxsan. Ölsən də düz qalsın, deyir ölümün olan. Bir yoldaşı gəlsin də, görə yoldaşı nə deyir. Nəyə kimi apar dırnaqımın, göbələgi var.
Günde tez qarnımda tövbələk var. Qarnım 36% qandan gəzirəm. Bax, yarı olur. Yalan deyək, yalan deyək. Onlar anemi əlamətləridir. D vitamini də çatmır. Onlar psixi problemlər olan insanlarda müəyyən mikroelementlər çatışmazlığı olur. B qrup vitaminləri və yaxud maqni, sink, kalsi çatışmamazlığı olur. Ona görə də dırnağın qıraqlarında və ağzın burasında yaralar ola bilər. O psixoloji qüsurdur. Ona görə də biz xanımı ittiham etmirik, onun xəstəliyini danışırıq. O cür insanlar inandıqları doğrunu həqiqət sayır və hesab edir ki, o doğrudur. Onu inandırmaq mümkün deyil. Yəni, sizin hərəkətiniz doğru deyil. Onlar eləməmişəm deyə inana bilirlər, eləməmişəm. Və biz onu sübut eləyə bilmərik. Allahım, bir dənə sübut desin ki... Ay, Zarnəlim, bir kəlmə... Buranı and olsun, o evi... Ədəm, pis ailə edim. Ağzına çeşirdim, ağzına. Pis ailə edim. Kişi 1500 gətirəndə niyə mələcəm? Anca puldan danışa, anca pul. Ər nə deyirdi? Qurban oğlam, səhəli. 1500 atın pul alas. Onda bəs niyə ayırma? Ağzı, bırınla zəhər eləyib gətirirsiniz, valla. Bir suvalım var sən. Niyə ayırırsan? Pensiyat qoyub gedib yedə. Səndən başqa gəlmim yoxdur. Yəşim, məndən yaxşı qaynana çaparsan sən. Uşağın qarnında 20 kilo pi var. Oturmaqdan, evdə uşaq oturmaqdan. Daha nə qədər oturacaq? Ayıb, yay xatirə. Adam niyə bitirməz? Ortada Allah var. Allah görür hər şeyi, hər şeyi Allah görür. Uşağın qarnında 20 kilo pi var. Gedim, mən böqlədim ağrıyaz. Götürdüm, o Rəşad Solan yanına apardım. Kimim qayətim? Sən apardın, yoxsa əli həyəti satmış. Kiminin atom ver, yanında sen kabul edemez. Geldim daha böyle, dedi sen verdiklerine geçsin. Gitme ölsün de gitme. Cinciz kardeş, atağını, ana kıyı kabul edemezdi. Yalandır, yalandır, Allah'a and olsun. Anan seni kabul edeyim. Gelin getiren de, kardeşten al. Atan kabul edeyim. Sen yursun anasına. Atan da ölü. Bilmiyorum, hiç haber ver. Hiç haber yok, yaşasam anadan. Anam ileride koymadılar üstüne. Yalan değil. Gör atasını yetə, anasını yetə. Yoktu, anamla hiç haberim yoktu. Anamı öləndə koymadılar. Anan ölüb yoksa sağdı? Anam ölü. Bəs atan? Atadan oğluna xəbərim yoxdur. Mən heç yerdə telefonla qoymurlar danışmağa. Tanımır, ata. Bacı ilə danışmıram, qardaşla danışmıram. Heç kəsindən qoymurlar telefonla danışmağa. Uçan danışmırsan, onlar gəlsin. Allah haqqı qoymurlar. Biri də gəlsin, bir dəfə gəlsin qardaşım. Mən müsibət deyirdim. Heç kəs gəlməz. Şərbətim. Ay qardaşlar, bunun atası sağdır, ölüb yoxsa bir dənə bir adam çək. Mən eşitmişəm ki, ölüb. Eşidimsə? Öləndə gedir, içdən. Mənim ölüm ölüdür. Mənim şeylər. Sənin qudan ölüb də, qudan ölüb, getməmişsən. Mənim ölüb xatirə atın, gedir cəhənnəmi. Mənim tatamı tanımam. Ay Allah, sən qudan da. Qudan, qudan. Allah haqqı bəhkəndə, ay Allah. Oğlu ərmin də gəlmədi. Quranın olsun. Yox, sən dedin ki, atan ölübdür. Nə dedin? Haydar, mən yolda kim öldü? Gəlmək heç bir Cəlləbaddan. Niyə getməliyəm? Onda karantin idi, həm də ki, sən oğlum qoymur heç kəsi. Heç karantin idi. Adamların gəlməsin. Nökə adamlar gəlməsin. Mən bir qərara gəlirəm. Bir dəqiqə, ay anam, bir dəqiqə. Bunları barışdıraq, evlərinə kamera qoyaq. Ay, sağ ol. Görək o kamerada kim, görək kamerada kim cığallıq eləyəcək? Kamerəni vurub sındırarlar. Ay, cingil. Sən atanın yasına getməsin. Yaxşı oğlum, cingil. Xəbərim yoxdur, qoymurlar, heç yerə mənim olma. Mən indi bir şey söyləyim. Ana, bir dəqiqə gözlə. Uşağını qoyub orada, canını götürüb qaçmısan. Həyatda insanın ən böyük neyməti nədir? Atadır, anadır da, övladdır. Övladı qoyub canını götürüb qaçmısan, bu bir. Onlar ruhi xəstədir, problemli adamlardır, balanı niyə onların yanında qoyub qaçmışsan? Canımı götürüb qaçmam, uşağa nə gedirin, uşaq dedi, ruhu xəstə deyilə də, o uşağı niyə qoyub? Bax, o ruhi xəstələrin yanında, əgər elədirsə, yox, bir dən qulaq as mənə, əgər onlar ruhi xəstədirsə, sənə problem yaradırlarsa, uşağını onların yanında qoyub niyə çıxmışsan? Ata nə verir, uşağı nə verir, həmətə? İkinci, atan ölübdür, sən canını götürüb, bir saniyə, xatirə, atan ölüb, canını götürüb evindən qaça bilirsən. Atanın ölüsünün yerinə gedə bilmirsən. Allah and olsun, deyəm, heç yerə, mən pulsulara gedirəm. Ay, zərməlim. Bəs bura nətər gəlmirsən? Zərməlim. Mən qardaşım pul göndərmişəm, ay, zərməlim, 100 manat. Allah and olsun, onu uşağa apardım həkimə, bak ağızda da sənin kartın səndədir, onun içində pul gəlir. Ay, zərməlim. O mənə çatmır, Allah haqqı çatmır. Zərməlim, bura bax, ana qurban. Bura bax, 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 bura bax
göndərib sənə. Onu ay bacı, bura gəlincə uşağı vur qoltuğu var, oturmasına get Cəlilabada. Xatirə. Deyirəm çıxarda bilmirəm uşağı, uşağı elə öyrədəm bilmirsən. Uşaq qorxusundan çıxır. Xatirə, sən biraz yalan danışırsan, bilirsən nəyə görə yalan danışırsan. Sənin qardaşın sənə 100 manat göndərirsə, sənin qardaşın sənə demir ki, atan ölübdü, ya ölməyibdi. Deyirsən ki, mən bilmirəm, atan ölübdü. O 100 manat göndərən qardaş. Çok vakit hırdalan farkında geçin. Vakti çekillerin geçin. Bak. Hatıra. Ben gedirəm. Sen gedin, sen çekil gözlerine. Çekil mi? Ben tek gedirəm. Erim, uşağım ölsün. Hansı vaxtı o? Allah'ın yayda bir dəfə, iki dəfə deyici darıqsız öldü. Gedin, gel. Ben bırakmırlar, xeyir. Ondan sonra ben kapatırım. Bir ay bundan kapatırım. Ben kapıdan çıra çıkmak istiyorum. Ben zar verdim. Bir ay bundan kapat, 15 gün. Allah'ın oldu olsun. Koltuğuma, konsa tuttum. Bastı ökmeli dağında olur. Ham bastı kızı. Ora kalatla, konsayla gittik oynadık da. Dayı kırgın dava geldi, burnumdan geldi. Allah'ımızın müsibet kırgın dava. Ki sen niye gittin? Zar. Allah hakkı kırgın dava, burnumdan geldi. Anam, gözəl anam, sənin adın nə idi mən, sənin adın yadın, hə? Tamam. Nə? Tamam. Tamam. Mən istəyirəm, Nübəm yanımda olsun. Nübən yanındadır da, sənin başın adını. Sizin hamınız elə nübəsiz də, da Nübən neyinirsiniz, elə sən bir nübəsən, oğlun bir nübədir, gəlinin bir nübədir. Xatirə deyilə, tamın yasına gitmədim, anasından 30 il, 40 il deyə ayrılıb, mən ara gedim. Yasa, atası yaydını balasından. Gör necə eritim, mən ardan tapım. Var, o xanım bunadır ağlayır. Qəşək deyir, o xanım bunadır ağlayır. Yəni belə sakit sakit. Mən nəbəmi istəyirəm. Anası ilə atası boşanıb onu deməli. Nə, çoxdan. Mikrofona. Bəs axı, özüm dedim mənə ki, bu çoxdan boşanıb var. Boşanmayıb, atam getdi başqa yerdə. Getdin ayrını banamla. Alver eləyirdi, ata gec-gec gəldi. O da dedi ki, yo mən diyor ki, bilirsən deyir ki, bilirsən. Yo o demək istəyir ki, yəni mən qəşəngəm, bunlar pis. Yo, pis yox, nə mən qəşəngəm, nə də o. Dolanmaq lazımdır, babam istəyir. Pisəm qoy boşanım gedim də, zəmin yaxşıyam ki, istəyirsən də məni. Yox, yox, mən nüvəmsin, ölüləm nüvəmsin. Nəvəsini istəyir, Xatirə. Nəvəsini istəyir, nəvəsinin yanında da sən istəyir. Mən qalan həyatımı nüvəmə görə verirəm. Sən, mən, ona görə qoymuşsan ki, həkimi aparmaq ona görə qoymuşsan, adım qoymuşam, uşağın serroz nəyi var, sən uşaq nəfəs alın, oğlum nəfəs ala bilmir, deyirəm aparaq həkimi deyir, yox. Mən nəvəmi istəyəyəcəm. Bəs niyə qoymursan həkimə getsin? Ağzından 300 manat uşaq maşını çıxıb, yüzürüm gedib almışam. Bilməm dərdinə də, apardım həkimə. Daha belə də ki, uşaq nəyə maşınlar nə qədər söyləyir. Həkimə niyə qoymursan həkimə? Yəni ki, mən istəməsəm o eləmərəm. Uşağın canının sağlığı olmalıdır. Uşağın canının sağlığı hər arvad onlardan qədər alır. Aynən, həkimə niyə qoymursan getsin? Həkimə sun qayta getdik dedi də, o getdi, dedi. Nə dedi, elə kağızlar əlimdə qaldı, gedib ağzını götürmədim. Yet buradan 5 dakika sonra gelir ki tez ol gel aşağı yemeğe gel. Ay Bilim, Allah ay Allah. Öldürersen. İzin ben size bir şey diyeyim. Eğer o kadar böyle köksüse neredeyse tez yemek değil. O uşağın demeli qarmanın hani problemləri var. Siz onu kökündən həll eləməlisiniz. Saxlamaqla deyil, yemədi deyəndə. Kimin müalicə edir? Həkim dedi də dedi Uzeyza'da yazmışam, apar Uzeylətir. Qoymadılar Allahım. Elə kağız əlimdə qaldı. Mən dedim getmə xatirə. Oğlun da səndə qırğın dava eləmədi. Bax oğlumuz izlə. Qardaşım dedi ki, pulu cırdı səhv oldu. Köynəyi almışdım, köynəyə cırdı. Həsən mən sənin üstündə gəlməmişəm. Gəldi və görə belə hədd belə deyirsən. Xala, o uşaq xəstədir. Bir dəqiqə. Xala, o uşaq xəstədir. Nə uşaq? Nəvən xəstədir? Nəvəm mən bilmirdim xət kökdür. Yox, bilirsən xət olduğu. Kökdür bilirsiniz nədir? Sonra iri ağrıyaq, şəkərə meyillilik yaranır. Qara ciyər piylənməyə gedirsiniz, neynirsiniz? Niyə uşağı bir normal müalicə edir? Anası baxsın da. Yox, anası deyir ki, anı verir xət həkim aparmır. Özü aparsın da. Qoymurlar nədir? Ağzına hədəfə yemək aparsın. Ay zavr. Bir ölürəm nüvəmçi. Yalandır, Allah'ın dostu. Uşaq gündə üç dəfə çörə girdi. Allah'ın dostu. Yalandan deyir, 10 dəfə yeyirəm. Uşaq 10 dəfə çəkilsin, uşaq olar ki. Üç dəfə gündə çörə yeyir. Kalpası ağzına. Bıt yan, diyar bat, kişi bas. Mən kalpasını hardan getirəm, kalpası alıram. Mən oğlum eləmir, mən oğlum eləyir. Mən sözü isə diyan qatılam. Allah'ın dostu, gündə uşaq üç dəfə çörə yeyir. Yalandır, hamısı yalandır. Kulaq az.
Deyirsən ki, ölürək mənim üçün. Nəvən üçün ölürsən, sən götür apar. Mən aparatı yəni. Aparmır, aparmır. Ayıb bizə gəlməkə qoymur. O uşaq o günə niyə qoymur? Onların ev ayrıdır. Ama size bir söz diyeyim. Ay ana, baba evimiz ana. Ayrıdır. Evimiz ayrıdır. Ay ana, bak, bu ana yaxşı anadır. Bu ana yaxşı anadır, düzdür. Bu birləşdirmək istəyir. Həli, qurban olmam sizə. İstəyir ki, xatirənə oğlunu barışdırsın. Ailə dağılın, sən mənə nəvəsini görsün, istəmir ailəsi dağılsın. İndi xatirə, bilmirəm burada pensiya var, bilmirəm burada nə məsələ var. Allahım da olsun. Bunu bilmirəm. Ama görsən, yoldaşı da gəlsin. Qoy gəlsin yoldaşı görən nədir. Yoldaşı da gəlsin, qoy. Xatirə, ama mən sənə bir şey deyim. Her kaynana da böyle olmur ha. Durup stüdyoya gələ ki, gəl barışaq. Yaxşı olmuşam ki, gəlir də dalında düzdür. Yoldaşı gəl. Yaxşısan, yaxşısan, sən yaxşısan. Buraya gəl. Sən qatasın Allah'ım, babamın, gəl. Gəl otel, ay yox. Bax, bu uşağa görə, bu kişiyə görə narahat ki, buna mən sizə bir şey deyim, mənim burada yazdığım o uşağa gəlir ki, o ortalıqda evdə bunların davası. Qoy yoldaşı danışsın, gəl, gəl, gəl. Uşağı da xəstələndirir. Qoy yoldaşı danışsın da, ver də mikrofonu yoldaşına. Keçib qızım, bugün barışıq. Ay, yaxşı danış. Ay, Ali. Mən bir dənə o dedim ki, mən yoldaşımı dünyalara qədər istəyirəm. Amma əsəb olmuşam, malcı almamışam. Öz səhvimi üzr istəyirəm, bağışla mənə. Bu dəfə də malca verəcəm, onu da indi. Söz verir də bu kişi. Söz verirəm. Qulaq as, sən bir dənə ağıllı qız ol, qulaq as. Bir imkan ver də, gör nə deyir. Qulaq as, öyümüzə kamera qoyacaq. De görüm əli, danış görüm. Kimin nə səhvi olsa kamera göstərəcəyəm. Sağ məlim, uşaq dedi ki, bu günləri mənə uşaq dedi ki, evdə. Özüm yedirib çizmişəm, bütün günü qoyub uşağa gedib, orada tək uşaq. Özüm ona yemək pişirmişəm, yumurta. Saskiya qaynatmışam, nəmlə yeməkləri vermişəm bütün günü. İndi uşaq mədir ki, mən anam geçsə yanımdan, ya sən geçsən yanımdan, mən tək qalıb, bir üzdən tək qalsam, mən yaşamayacağım. Mənə deyək ki, ged anamı gətir, mən yaşamayacağım. Dedi, səhə də istəyirəm, anamı da istəyirəm. Uşaq dedi, səhə də istəyirəm, anamı da istəyirəm. Uşaq psixolojiyaya yaşayın. Bugün bizim yanımızda barış oynan, mən sənə söz verirəm. Barışın, biz o abı havanı izləyəcəyik sizi. Evet, onun xətirini, mənə xətirmək yox. Uşağın xətirini. Uşağın xətirini, bir qulaq az. Hatirə, bir qulaq az, mənə qulaq az. Kamera qoyulur. Uşağın xətirini, uşağın xətirini. Uşağın xətirini. Sən də incidirsən axı onu. Zahir mənim, uşağının xətirini, mənə xətirini. Söz verdim, incidməyəcəyəm, malca verir. Niyə incidirsən bax? Malca eləmədim, ona görə incidim mənim. Döyməmsən, amma deyinirsən. Səni döyməyib də? Yox, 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 yalan demə. Allah haqqı cümmamışam. Yox, baba 11 ildə səni döyüb. Çox, dəfələrlə. Mikrofona de. Dəfələrlə çox döyüb, döyüb. Yox, bir dəfə, iki dəfə olub. Bir dəfə, iki dəfə indi olub. Ümumiyyətlə, arvada əl qaldırmazlar, ay oğul. Qadına əl qaldırmaq olmaz. Ən böyük günah qadına əl qaldırmaqdır. Sözün əsəbisən, vur başımı duvara, çıx evdən bayraq. Vurma, məni vur başımı duvara. Yaxşı, malcı alacaqam, malcı edəcəm, söz verə də mamulur var. Nə olub ki sənə? Edəcəyəm də, edəcəyəm. Alın, deyəsən ki, bu evdə pul yoxdur, pul da var, ha? Hə, pul da var. 1100 manat qaynatı alır. Bu da pensiya alır, təqaüd alır, bu da təqaüd alır, o da təqaüd alır. Allah, mən neyirəm o evi ki, içində hamı xəstədir. Gedin özünüzü malicə eləyin də, gedin uşağı malicə elə, özünüzü malicəvi elə ki, evində söz-söhbət olmasın, dava düşməsin. Dava olmasın. Mən bezdimdə dərman içməkdən bezdim. O qədər 10 ildir mən dərman içədəm. Bezdim də dərmandan. Səndə problem var da, içməlisən də qardaş. Həyat belə hamımız üçün yə hər gün. Tək sən döyürsən. Səndə problem var, içməlisən də. Bir səhvim oldu ki, bezdim dərmandan. Sən müalicələrini elətdirdə, hələ. Sən müalicəsiz olanda evdə hər şey alətlə. Sakitçilik olsun, evdə sakitçilik olsun. Eləyərəm, söz verədən bilməm. Yox, indi sən necə qarant dura bilərik ki, bu qadın gedəcək və başına işlə gəlməyəcək. Mən qarant necə olacaq? Mən müalicəmi söz verədəm ki, öyrək. Mən sizə bir söz deyim. Sizin xəbəriniz olmayacaq, evimizdə kamera olacaq. Deyirəm sizə. Evimizdə kamera qoyulacaq, gizli. Heç kəs bilməyəcək o kamera arada. Amma hamımız çüzək siz evdə. Yaxşı. Mən razıyam. Balaca səhvin oldu, inan ki gedirsən əllərə. Mən razıyam, mən razıyam.
Bildin ama. Hiç özünüz bilmeyeceğiz ki o düğmedir, hardadır ama her yere çekeceğiz. Koyulsun, koyulsun. Ama maalesef. Babına bak he. Ben hatıra dünyalar kadar istedim. Nerede? Sevirsen onu. Hadi. Ay. Sevirim hatıra. Ben yaxşı olmuşam ki o məni istəyirdi. Allah qızarma qardaş. Mikrofonu yaxın saxla. Ona necə baxıram? Allah anasından artıq, bacısından artıq, həm yoldaş kimi, həm hər cəhətdə qulanan olsun. Gül kimi saxlayıram. Allah haqqı Malcan gəlmə bezdin dərmandan eləmədim küstü məndən. Deyirəm ki, ailəm xəstədir, işləyə bilmir, qazana bilmir. Anan səni çıxan müdaxilə eləyir. Yox, qadın. Yox, anam var. Mikrofona ver. Yemeyecek balasına getirecekse geldi de. Bir maddi olsa benden para etsin. Mənim şahım dedi ki, bir yüz benden ayrı kalsın, ben yaşamayacağım. Yemeydi yemeyecek anasına göre. Para balasına getirecek. Yal var, yakardan yedirmişim Elton'u ki, Elton haş edilem ye, mama gelecek, böyle dedi, yedirmişim. Söz verdin, sen söz verdin ki, Allah haqqı deyirəm, Allah hamd edirəm ki, söz verirəm. Uşağıma yazığın gəlsin. Uşaq orada Elton, mən xətir eləmə, Eltona xətir elə. Eltona xətir elə. Hədə keçmişsən, olub da indi insan adı olub da, Barış uşağıma görə. Mənə görə Barışma uşağıma görə. Dur ayağa, dur ayağa. Dur ayağa qızım sən də, dur ayağa. Dur ayağa, gör ki o boydur. Sən çəkil, sən çəkil də Allah. Gör sen kimdi et dur ağabey? Anasını da ettir bu tarafa. Dur hocam, elimi uzat. Anasını da artır bu tarafa. İki sen keş kırağa gör sen kimdi et. Çünkü... Edək zarı versin, getdim bizi bir avladın, qurğun müslümə, tökülə üstümə. Hatırə, qutardı o söhbəti bağlı. Yox, qutarmadı, hara qutarı? Yox, hara qutarı? Getmirəm, hələ, getmirəm. Ayşədə, Eltona görə, mənə görə eləmə. Mənə görə eləmə. Başıma görə getmək istəmirsən, yoxsa qaynanava görə? Yoldaşıma görə, qaynanam hər nə desə, böhtan desə, amma gəldi qaynanam, deyəm qaynanamda. Mən saxlayır bizi. Kızımı yok edersin, sen öpeceğim, bu istiyorum. Uşağına göre hayiş edelim senden, aslıdır. Hayır, uşağına koymuşsan da sen... Ya aslıdır, sen söz verdin de dedim de. Ben mektebe koyuyorum uşağına. Yok, sen sağal da hemen koyayım mektebe de. Apar sağal da. Apar, aparsın, sağalsın uşağıyım. Ben giyirim. Hatire, Hatire, bir dakika kulak asın dedim. 10 yaş var, şirket olun bir belə. Belki aparıb yoldaşımı xəstəxanada malicə ala ki, dərmanı orada məcbur qəbul eləyəcək. Allah, edirəm, edirəm, Allah. Heç o həkimi yoxdur, rezi getmir həkimə. Dərmanı kim yazır sənə? Neçə il rezimi köhnədə onu vermirlər apteklər. Deyirdi, get tərzən həkimə getirəm. Getmir həkimə. Yox, ümumiyyətlə siz köhnə reçeplə dərman alıb içirsiniz, ona görə də təsir elə bilir. Köhnə, insan 6 aydan bir bədənində dəyişiklikler olur. Siz gedməlisiniz, yeni reçep yazılmalıdır. Sizə ümumi vəziyyətiniz yoxlanmalıdır, təzə müalicə yazılmalıdır. 6 ay bundan qabaq, 2 il bundan qabaq yazılan müalicəni eləyirsiniz, bəlkə də sizə əks təsir göstərir. Özə eləmirəm, bir həftə, bir həftə, 3 gün. Siz gedin, təzə müalicə yazdırın, eləyin, sağalın da. Söz verdim, hamımızın qarşısında söz verdim ki, buradan sağalmaq söhbəti yoxdur. O dərmanı sən ömür boyu atmalısan. Mən sana hamımızın qarşısında söz verdim ki, burada tam sən demək ki, 6 ay yaxşı olub, 6 ay bir... Sən bir dərman var, onu ömür boyu atmalısan. Mən şəxsən cavab deyək deyiləm deyə, mən deyə bilmərəm. Xatirə qədər. Mən Zahar müəllimə söz verdim ki, mən Zahar müəllimə söz verdim ki, Mənə görə gedmə, mənə görə gedmə, Eltona görə, uşağıma görə gedmə. Eltona getmə, öləndən sonra Eltona görə. Ölməyəcəksən, mən alıcı edəcəm, söz verirəm ki, edəcəm. Allah, edəcəm də. Bir də, yaxşı, bir də eləmərəm. Yaxşı, eləmərəm, eləmərəm. Mən alıcı eləmərəm, qaç ged, daha boşam. Gəl. Baxırın, sözüm budur sənə. Qaç ged, boşam. Mən demirəm, mən məcbur eləyə bilmərəm, mən demirəm. Xahiş edirəm, nəsə edirəm? Özünüz inandırın, mənə yox, ona inandırın, götürün gedin. Qaç get, boşan, gəl bura deyinə ki, dayı, atma dərmanım, mən də boşanırdam. Bu, qutarsın da bu. Yox, bir dərman atmaqla deyilir, sən dərman atıb onu yenə incidəcəksən sən. Bəm elə dərman atmaqla deyilir, həmçə düzəlir ki. Söz verirəm ki, mən malcəmi
Daimi eləyəcəyəm. Sən öz xasiyyətini də düzəltməlisən, ona qarşı diqqətini də düzəltməlisən. Hər bir şeydir. Ya bari, ay, qardaş, qoyun rast gəlməsin. Bu qadın, bu qadın. Bu qadın, bu qadın. Sənin sahəndə danış görək. Mən səhətlə bağlı. Yəni bu qadın onunla barışıb evinə gedə bilər. Söz verdim ona ki, bilmə millət olar. Söz verirdim millətə. Güclə əqli ləngimədir. Əqli ləngimə təfəkkür hafizə problemidir. Bunlar adekvat olmur. Təfəkkür davranışları, məsuliyyətləri... Vurub öldürə bilər. Bilər, bəli. Bilməyərəkdən, məsəl üçün də, ağır bir əşya ilə vura bilər, boğa bilər. Bunlar hirslənib, boğanda əlləri açılmır. Sıxırlar, barmaqları barmaqlarına dəyənə qədər sıxa bilər. Yəni, o təhlükəli bir adam ola bilər, bəli. Onun xanımın qayıdıb. Onda gözü özü qərar versin. Bəli, mən ona biz onu məcbur edə bilmərik. Yo, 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 mən xatirəni məcbur edək, Çingiz müəllim, biz eləməyək yəni. Özü öz ağlı ilə qərar versin. Özü öz ağlı ilə qərar versin, bizlik deyil. Hə, o ciddi xəstədir. Mən ki, ciddi yoldaşıma deyəm ki, sən deməmiş, mən deyəcəyim ki, sən mənim dərmanımı gətirsədən. Əgər, eləməsən, eləməsən. Stəkanda suyla dərmanı gətirəm, bir qulaq asdı, bir uşaq var, gör, at. Mən dedim, sən qulaq asdı, sən deyim ki, amma. Atmıram, mənəm atmıram dərmanı. Bax, atmasam dərmanı. Qoy dağılsın, deyir ailə. Dərmanımı atmasam, elə desəm, atmasam. Boş qaçsın, gitsin, boya gəlsin, bura boşan. Amma öldürə bilərsin. Mən söz verəm. Adam vura bilməz, toyuq kəsə bilməz, el olur. Amma bunlarda birdən ki əsəb olandı, tutsun. Uşaq yazıq deyə xalq. Səni götürsünlər, aparsınlar. 11-17 yaşayırlar. Cavab deysən? Yox, ne şans verək? Sən cavab deyirsən. Mən cavab deyirəm ki, mən başımdan cavab deyirəm. Xatirə deyirəm, nəzərə deyirəm, mən şans verim bunlara deyirəm. Zarım əm, əqli ləngimə olan adamlarda 30 yaşından sonra şəxsiyyətin tənqidi münasibəti itir. Ona görə də onlar düşünməyə, məsuliyyətə, qarşıdakı insana, öhdəliyə adekvat düşünə bilmirlər. Və cəmiyyət içərisində onlar özlərini biraz fərsiz deyək və yaxud zərərsiz deyək görsədə bilirlər. Amma məsuliyyətli an, qərar qəbul eləmək, nəyisə müzakirə etmək, güzəşdə getmək, bağışlamaq onlarda olmur. Ona görə də biz həmin ailənin məcbur eləyərək gedin, barışın, biraz tərəddüd eləməliyik. Mütləq qayda. Mən şəxsən tərəddüd eləyirəm, qardaş. Rahim bəy, 11 il tərəddüd eləyirəm. Amma müəyyən yaşdan sonra deyə bilmərəm. Xatirə özü, öz xoşu ilə deməyincə ki, Zaur, bir səndə var, qardaş, mən gedirəm. Xatirə deyir, mən şans verirəm, nə bunlara? Şans verirəm. Mən bu işin arxasında deyiləm. Mən gedib nə Xatirəyə cavab deyiləm, nə onun ərinə cavab deyiləm, nə də sən tamam xalaya cavab deyiləm. Kim cavab deyilsə, özü də dursun ki. Yəni sizin əsaslarınızdan nə ibarətdir? Əsasım ondan ibarətdir ki, əvvəla mən burada adekvat reaksiyalar görmürəm. Adekvat reaksiyalar görmürəm. Həyat yoldaşı dərman qəbul eləmir. Mən psixoloqumla məsləhətləşirəm, bizim psixoterapeutimizlə məsləhətləşirəm. O mənə deyir ki, səndən nətər hüquqi məsləhətləşirəm? Zahir, burada budur, budur, budur. Bu sahədə ona bağlı olduğuna görə onunla məsləhətləşirəm. O da deyir ki, qardaş, burada adekvatlıq yoxdur. Burada nəticə yaxşı olmaya bilər. Biz deyəmirik, get boşan. Biz deyə bilmərik axı. Mən demirəm boşansın. Biz də deyirik ki, şans versin. Yarım əlim, mən də deyirəm ki, bir kəlmə. Bu, axırın bir kəlmə. Mənə demə, onu ilə yoldaşıma deyir. Zahir bəy, sənə boşan demirəm. Mən bir kəlmə, söz deyirəm ki, yoldaşıma. Mən deyirəm ki, onu inandırıb. Sən onu inandırıb, qəbul eləyib, evinə aparana qədər onu mən saxlamağa razıyam. Amma sən onu inandır. Yəni, yeməyin verir, içməyin verir, qalmağın... Mən yoldaşıma deyirəm ki, bir də mən boşa, dərmanı atmasam, boşansın məndən, gəlsin bura, qatsın, gəlsin, gizlin. Yox, yox, bir dənə dərman döyür. Boşansın. Aliyə baxmaq. Söz verədəm, söz verədəm. Məhşət olakilə məhzul olmamaq. Hamısına söz verədəm, hamısına söz verədəm, eləyəcəm. Yəni, bir dənə dərmana göz söz verədəm. Xatirə, yəni özüm fikirləş. Söz verədəm. Özüm fikirləş. Mənə şahıma görə şans verədəm, özümə görə yox. Mikrofona de. Mikrofona götür de. Bir danışın. Anabala ikiniz de danışırsınız. Mən işləmirəm. Sən de tamam xala. Nə deyirdin? Qorxudan bir dənə olar toğun Aysar. Başını kəsmirlər. Qonşuya kəsdirirlər. Mən cavab deyəm. Heç nə eləməz. Toğun başını kəsmirlər. Qonşuya kəsdirirlər. Yəni bu yatılandır. Yox, bundan o gözləmək, prost əsəbikdə indi. Onu xatirəni inandırın, götürün aparın. Yox, xatirə ilə keçən dəfədə. Yox, heç nə eləmir. Xatirə, sən də salamat adam deyilsən əslində. Yəni, səndə də var da. Yəni, elə sən elə süddən çıxmış qaşıq deyilsən ki. Bəli, bəli. Yox, o da əsəbildə, əlbi yox. Söz verədəm ki. Əsəbildə, əlbi. Bir dəqiq, xaiş edəm. Mikrofona danış. Söz verədəm ki, xatirə, mikrofona danış.
Mən malcəm edəcəm, eləməsən də. Qaç gəl, mənə yat. Həmişə deyir, qaç gəl, məsələ həll olunmur. Qaç gəl, məsələ həll olunmur. Məbili kim evdən qaçıb? Bu deməli qaçıb gəlməli idi ki, sən dərman alasan. Niyə vaxtın qaçmırdı? Artıq da azıcı xahiş edirəm. Qaçsın, gəlsin, boşansın burada. Çıxsın, geçsin öylərin. İndi bir dəqiqə qulaq as. Mən razıyım. Niyə o immunoloq, niyə məhz qaçıb gəlməli idi bura ki, sən dərman atasan? Bilməmişəm də, indi bilməmişəm, eləməm. Necə bilməmişsən, yekə kişisən, necə bilməmişsən? Neçənci ildə doğulmuşsunuz? Necə? Neçənci ildə doğulmuşsunuz? 87 ildə. Bəs 3 il bundan sonra neçənci il olacaq? 90. Bəli. Zahar müəllim, dinləyə bildiniz? Hə. Bu tipi, 3 ildən sonra 90-cı il olacaq. Tipi əqli ləngimədir, Zahar müəllim. Bunlara... Hətta ailə qurmaq bəzən biraz düşünülməlidir. Çünki bunlardan sağlam övlad olmur. 3 ildən sonra 90-cı il olacaq. Mən bir gecə yatmamışam, Allah yoldaşım. Ay əli, 3 ildən sonra neçənci il olacaq? 87, 88, 89. 87-dən sonra fikirləşdi. 87-dən sonra. 2026-dır. Zahar müəllim, bunlar kömək olmadan müstəqil qərar qəbul edə bilmirlər. Elə bildim təvəllüdüm, sor. 8 yaşında deyil o. Yox, başqa sual ver. Başqa sual ver. Başqa sual ver. Xahiş edirəm. Yaxşı. Yaxşı, yaxşı. Qoy biraz fikirləşim. Amma bir şey deyəcəm də. Biz hələmiz bir söz sözündə bir həqiqəti var ki, kim qarant dura bilər? Ancaq qarantı Xatirə xanım dura bilər. Mən də ona söz verirəm də Xatirə xanım. Sən gəlib yatırsan evdə yatırsan. Yox, yox. Zahar müəllim, icazə verin Çingiz müəllim bizə. Bir də Əli, mənə bax Əli. Əli. Ata, biz səni, bir dəqiqə xahiş eləm, dinləyin, biz səni yoxlamaq üçün sual vermirik. Bax, o məsafəyə bax, oradan yuxarıya qədər təqribən neçə metr olar? Haradasa 3 metr yarım, 4 metr belə. Aha, amma biraz çox olar. Bax, sizin boyunuz o xəttə qədər, tutaq ki, 1.60-dır. Bax, o ağ, o kişinin şəkilinin qoluna qədər 1.60. Oradan o tərəfə nə qədər ola bilər? Tərəfə nə qədər yanı o tərəfə qədər? Oradan yuxarı, portaloka qədər. Bax, ora qədər 1.60, deyək ki. Bəli, 1.70. Buradan yuxarı nə qədər? Oradan yuxarı nə qədərdir? Hesab elə ki, 1.70 ora qədərdir. Oradan yuxarı nə qədərdir? Axıra qədərdirsən. Bəli. Axıra qədər. Buradan da ora 2 metr, yarım, 3 metr var da. Zaharın əlindən. Baxın, siz Zahar müəllimin əlinin məsafəsini götürün. Əlindən ora qədər 2 metr, yarım ola. Zahar müəllim, təqribən deyək ki, düz dedi. Amma bunlarda zaman və məkan anlayışı olur, qavrayışı olmur, Zahar müəllim. Tutaq ki, təqribən deyə bilər, ölçünü deyə bilər. Biz istinad nöqtəsi götürdük. Amma əqli ləngimi olan uşaq insanlarda kömək olmadan müstəqil qərar qəbul eləmək, təfəkkür əməliyyatı aparmaq, diqqətin mərkəzləşməsi, iki hadisə arasında əlaqəni tutmaq olmur. Yəni, xanımın küsüb getməyin, bunlar səhərdən istinad edir ki, mən dərman içmirəm deyə gedir. Amma mən ailə başçısıyam, ailəni qorumalıyam, ailədə konflikti anamla onun arasında həll etməliyim, onu elə etməliyəm deyə düşünə bilmirlər. Belə adamlarda mahiyyət olmur. Hal-hazırda uşaq 10 yaşı var, məktəbə gedib təhsil almır. Bəli. Ata kimi, ana deyir ki, uşaq aparaq xəstəxanaya, poliklinika aparaq, uşağı yoxladaq, maraq göstərmir. Baxın, sadəcə olaraq bayaqda nəyə xaric edir? Yox, bəs bunlar 11 ildir bu evdə niyə? Axı 11 ildir bu evdə niyə ölüm hadisəsi olmayıb, heç nə olmayıb, qırğın qiyamət olmayıb. Qaynana olub ortada, bunları idarə edir. Qaynana yenə ortadadır da. İdarə edir. Yox, qaynana yenə ortadadır da, fərqi nədir ki? Zahar müəllim, o insanların dözümətdə olur. Deyək ki, ailə bu cür insanlarla, ailə qurulanda xanımın və digərinin müəyyən ilə qədər dözüm həddi olur. Onların bəzi hərəkətlərini şişirtmir və dözümlü göstərir. Amma müəyyən illər keçəndən sonra ümid qırılır ki, bu düzəlməyəcək. Düzəlməyəcək olanda. O bıçağı gizlətməklə deyil. O bir adam bir adam vurmaq fikri olsa, o bıçağı gizlətməklə deyil. Bir adam vurmaq fikri olsa, o bıçağı hardan istəsə tapa əldə edə bilər. O gizlətməklə deyir ki, mən o gizlətsin, mən gedim şəhərdən alım gəlim. Düzdür, heç kim gizlətməlidir. Yox, bir 11 ildir bunun evində oturur. Mən eləmərim axı, elə şey eləmərim axı. Kim ailəsin gedəcək yeri olur. Yoldaşını... Harasa ünvanı olmayıb. 11 ildə. Olur, bəli, Zahar müəllim. Bunlar 30 yaşına qədər bəzən mama uşaq olurlar. Maması deyir, sakit dur, səni döyərəm, sakit durur. Amma müəyyən 30 yaşı keçəndən sonra isə bunlarda tabi olma itir. Tabi olmurlar, agresiv olurlar. Aydındır. Xatirə, mən bir söz deyə bilmərəm. Xatirə özü qərar versin, qardaş. Kim kəfil olursa, kim boynuna götürürsə, mən hansı niyyətlə gəlsə, Zahar bəy?
Bizim ne bilmirəm, niyetini desin. Ata, kardeş evine gitmir, ata evine gitmir, ora gitmir, bura gitmir, sığınacaqda kalırsın. Hatırla xanım, bəs hara gedəcəksən sən? Hara gedəcəksən? Programın hansı məqsədən gəldin? Yox, bizim verilişi sığınacaqdır, nədir? Biz gəlmişik məsələni çözmək. Nə barışıq elan eləyirik. Özü barışırsa, dursun, geçsin. Barışmırsa artık sığınacağa yerleşir. Dur gedək, axı. Səndən xahiş edirəm, dur gedək, uşağın xətirindən, dur gedək. Mikrofona. Dur mikrofona. Evde gedirçi qırğın edir. Eləməyəcəm də Zahir müəllim söz verədəm ona da bir Quran söz danışmışam. Mən bir kitab söz danışmışam. Sənə söz verədəm Zahir müəllim. Yoldaşıma söz verədəm ki, malcəm də gedən kimi edəcəyəm. Atamın qabrından dostunu edəcəyəm da söz verədəm. Həmən əli olmayacaq, baş gəli olacaq. Hansı əli? Çox yaxşı əli də yanım. İndi pis əlisən? İndi malcə eləməmişəm pis əli. Eləyəndən sonra yaxşı əli olacaq. Mən Əliyə bir dənə sual verim. 13 qoymursuz, getsin atası gilə, qardaşı gilə. Heç yerə getməli deyil. Anası gilə qoymurlar. Niyə qoymursan? Mən qorxuram ki, gedər gəlməz. Hə, ondan qorxur ki, gedər gəlməz. Yəni, bunun atası evi gedər gəlməzdir. Bunun atası evi, atası evidir. Bir, bir yerdə gedəsiz. Bir yerdə getdim, sonra qorxuram. Məhəllədə ki, çıxıb ayrı, mən gedimləm sənə, mən qaladam burada, onda mən neyini... Gör nə qədər sən sevirək, ay xatirəm. Mən qalıram, sən get, mən qalıram prinsip var da burada. Onu itirmək qorxusu bunu bədənə elə hop-hop ki o. Onu itirmək qorxusu, əlini hər zaman fikirləşir ki, onu itirə bilər. Rafiq bəylərlə biz məsləhətləşdik. Bu adamın, o qadının sevir, ona bağlılığı var, onu itirmək qorxusu ondan artıqdır. Ama yo, sen şey onu itirmekten korkursan, sen yerime ben gitmem diyorum. Sen onu bırakmasan ata evine gider, kardeş evine. Ay bala, karın da, yani oraya gitmek istiyorsan sen. Gitmek istiyorum ama korkurum. Allah adı korkurum. Yo, ben ona karar duram merhaba. Bacı, ben gel senin evinde oturası değilim ki. Görüm bana söyleyeceğim, yoksa söylemeyeceğim. Hayır, eton hatırını söz ver. En azından hüküm mavzu organlarda nezaret edebilir ki. Eton hatırını sen söz ver. Bu alem münakşalı alemdi. Yani qoy Daxil İşlər Nazirliyi də bilsin, qoy hüquq-mühafizə orqanları da bilsin, həmin ərazidə polis bölmələri də bilsin ki, münaqişəli ailədir, sabah bu ailədə nəsə bir problem yaşana bilər. Biz cavabdeh deyilik, biz heç kimi, heç kimi yanına göndərmirik. Bu ailədə də illah da mən ki, xatirəyə demirəm ki, xatirəyə, dur ki. Bunlar illərin qohumudur, illərin dostlardır. Biz bunlar bir tanış edəməmişik ki, Allah xeyir edəsin. Söz verdim, zahar mənim. Yəni, qoy sonra deməsinlər ki, sabah apardın, çıxartdın efirə, verdin qoltuğuna, götürdü, apardı, getdi, başına iş gəldi. Mənlik deyil, mən göndərmirəm. Bu xanım başqa efirlərdə də olub. Özü addım atıb sonra barışırlar. Bunu biz bilirik də. Rafiq müəllim, mən söz verdim bir-birə millətin qarşısında. Sən öz ata evdə qayıtmaq istəyirsən, yoxsa bu həyat yoldaşına qarşı deyirəm bu sözləri bizə qarşı deyirəm. Mən xahiş edirəm yoldaşı. Olsa, mən gedim geri barışıram bir də həmən ki. Oy. Yenə həmən. Xahiş edirəm. Mən yatmamışam. Gecə yuxuluyam. Gecə yatmamışam, yuxuluyam Çingiz. Uşağa baxmışam, yuxuluyam. Uşağa tək özüm baxıram. İndi gör Əli, sən uşağa bir gecə baxmısan, yoxsuzsan. Gör o 11 ildə baxır o. İndi xahiş edirəm də onunla. İndi xahiş edirəm. Mikrofonla danış xanım, mikrofonla. Hatır. Çıxda. Canını götürüb qaçıb. Xahiş edirəm də səninlə. Mənə bax. Səni məcbur eləyən yoxdur. Mənə bax, xahiş edirəm. Dinən boşanıram, ayrıl çıxıb. Mən xahiş edirəm yoldaşımdan ki. Özünə de. Xahiş edirəm. Uşaq bax xətir. Dur gedək öyünür. Həmən əli olmayacaq, malcı edib yaxşı əli olacaq. Dedim malcı edib yaxşı əli olacaq, o əli olmayacaq. Demiş əli çox. Bir də dedim söz verədəm, bir də eləməsən malcı. Bir möcə yoxdur, bir adam yoxdur, gəlsin başın üstə dursun ki. Dedim bir də eləməsən malcı. Qorxusun ki, dərmanı at, bu malcə öylə, ailə qalmaz. Bir qulaq as da, bir qulaq as. Mən deyirəm ki, sən kimsən? Bir qulaq as, xəsəlində var. Hatır, bir qulaq as. Var idi, malcə elətirmişəm. Hatır, bir qulaq as. Dedim ki, gelməsəm, eləməsəm, Allah, gəl bura boşan,
bir dəfəli çıx ki. Boşanma burada olmur, hüquq mavzulu. Məhkəmə. Bir də getsin, boşansın. Söz verirəm də səninlə, xahiş et. Hə, də uşaq 11 il mənim yanımda qalmışsan, qorxmamsan, indi qorxasan. Hə, də indi qorxasan, 11 ildir mənim yanımdasan da, gəl. Gəl, dur. Dur da xatirə. Dur. Xatirə, dur gedək. Dur da, dur da, nə olar? Burada yalanı evdə gedib, onlar baxmaq. Yo, həmən başqa adam olmayacaq da. Allah haqqı getdin qırğın davaya. Eləməyəcək, eləməyəcək, dur gedək. Dur gedək, dur. O dermanların artık biraz özüne gelsin. Bəli, o da biraz düşünsün, biraz kararını versin, dəqiqləşdirsin. Uşaq gözləmirəm. Xahiş edirəm, səndən zəhər mənim. Mən yoldaşım, mən xahiş edirəm. Onun uşağı qalmıyor deyirdi, çörək yemiyor deyirdi. Orada bunlar xarakter tipdilər. Xahiş edirəm. Öyledim. Qoy ana, uşaqlasın. Xahiş edirəm. Qurban olun sizə deyirəm, bir dəqiqə. Uşaq saxlasın biraz. Deyirəm, qurban olun, deyirəm sizə. Mən bir gün uşağımsız qalsam, öldürürəm özümü qalanım mələ. Yox, bir söz demirəm. Bir gün qalsam özümü öldürürəm. Xahiş edirəm sizdən, nə olar? Mən yoldaşımı. Mən yoldaşımı verin aparım. Allah eləcə malcı zar məlum. Təfəssüm mən aparım. Nerpatoloqumuz var da Könül xanım. Yasın malcı. Nerpatoloqumuz var da. Olur. Mən kömək eləyərəm o baxımdan, amma getməyinə mən bir şey demirəm. Sənin ora getməyinə özün qərar ver. Məni bura qatma. Məni bura qatma. Yox, yox, yox. Mən qardaş, ilan vuran ala çatıdan qorxur. Sabah gedər, başına bir iş gələr, deyəcəklər ki, Zaur, verdin qoltuğuna yola saldır. Mən eləmirəm. Mən qələt eləyərəm. Mən qarışmıram. Bura məkan olaraq barışıq məkanıdır. Ürəkdən barışıb gedirsə, barışsın, getsin. Dünənə qədər hamısı ürəkdən barışıb gediblər burada. Həm də normal adamlar, bu normal deyil. Zahir bəy, bunlar rəsmi ər-arvadlar, uşaqları var. Qardaş, mənlik deyil, özləri bilər. Qərar versinlər, özləri getsinlər. Mən nətər deyim, mən xatirə, dur gedərinin evi. Deyə bilərəm onu. Onu qardaş deyə bilər, atası, anası deyə bilər. Telefon mənə vermir, çişlətmə, bir hadisə olanda bir yerə zəng eləyim. Qalıram evdə. Sən dırnaqlarını özün tuta bilirsən. Telefonda iş vermirsən ona, Əli. Telefonu ne üçün verir? Tutur? Məcbur edirəm, gücünə özün tutur. Qorxamam ki, sən... Amma tuta bilmir özün. Gücünə tutur. Zahur müəllim, baxın, belə insanların sosial keyfiyyətləri olmur. Dırnaqlarını da özün tuta bilmir. Bu, əqli problemlidir. Biz bunu barışdırmaqdansa siz deyirsiniz. Əli, sıxırsa onu al, yenə tümək daha yaxşıdır. Vermir, telefon da vermir, çiçək. Göyərsini də salırlar qəfəsi. Çingil də, bu qadın əməlli baxsa orada türmədədir. Gəlin belə eləyək də, gəlin belə eləyək də, əlini bir bizim Könül xanıma göstərək, nerpatoloq olaraq o malicəsini yazsın, ona qədər xatirə qalsın sığınacaqda, harada qalırsın. Balası qalmıyor, xahiş edim, ayağının altında ölüm, balası qalmıyor. O sizin problemdir, qardaş, balası qalmış sizin problemdir. Anamsız deyəm, mən çörək yemərəm, anamsız deyəm. Hamınızdan sevmiş bir tənə gözünün farkı. Xahiş edəm, zarmı. Yox, siz indi. Mən. Mən yataram. Öz yaşı xəstəxanada, sən bilin ki, sağ ol. Sən yataram. Mən yataram. Yataram. Ondan maştağa da yatsın biraz. Mən yataram. Maştağıya getmir də, maştağıya. Yox. Mən dedim nə bəyək, o xəstəxanada yatsın, özü malicə alsın, dərmanların atsın. Dəsarda yazırlar buna malicəni. Malicəni ilə harada, hansı psixoloq var? Hansı, yox, yox, elə şey olmaq. Psixoloq belə dərman yaza bilməz, qızım. Psixiatrlar yaza bilər. Psixiatrlar, psixoloq. Əslində bu, nerpatoloqluqda deyil, psixiatrlıqda. Xəstəxana deyilsə, ora getməlidir, Zahar. Bir psixiatrlıqda. Zahar bəy, indiyə qədər, Zahar bəy. Əli bəy, indiyə qədər özürüm, yaqın malicə həkimi var da. Sənin malicə həkimin kimdir, adı nədir? Alınmaz, alınmaz, Yusuf. Asla gelmişəm də. Çoxdan geri, ben içəyəli bundan qabaq. İndi resep göndərim, resep köhnəli. Köhnə reseplə elə özünü yalandan malicə eləyir. Aparsın da, aparın gedin həkimə, qoy baxsın da. Getmir, həkimə. Edəm, söz verirəm. Getmir, burada deyir, evdə gedir. Dedim, söz verirəm, büyüdəm. Həkim harada oturur? Büyüdəm. Həkim biləcərdə. Biləcərdə. Biri biləcərdə. Mən söz verirəm, maşın gələr, aparar bərabər. Sabah götürüb apararsınız həkimin yanına. Amma mən sənə demirəm, get. Mən sənə get demirəm, mən qələt edirəm. Bax, qarəndi, bu götürürəm. Yox, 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 mənlik deyil. Yox, bu boynuna götürürəm, sər bundan yapışın. Mənlik deyil, mənlik deyil. Bax, xatirə, mən sənə demirəm, dur onlarla ged evinizə, mən demirəm. Bir dənə çəkil qoy görüm də, sən ged orada oturun, gedin orada oturun. Ərar, anabala gedin orada oturun. Ehtiyatda olur da pləkən var, 10 dəfə gedinsən, 10 dəfə yıxılmışsan. Mən gecə yatmamışam, uşağa baxmışam. Yaxşı eləm. Yıxılıyam. Mənə
ana qurban. Axı onun atası anasından ayrılıb. Mən gedim oynayım. Adamın atası ilə anası ayrıla bilər də. Ay tamam xala. Biri ayda yaşayır, biri Marsda yaşayır. Orada ölüb, bu da burada ölüb. Bu axı heç birisinə gedə bilməyibdi. Gəl sözüm uzatmayın. Onların bir-birindən ayrılmağı. Doktor buyurun. O demək deyil ki, bu qız onların övladı deyil. Olsa da. Buyurun. Hər can qurban olsun. Hər kəs salamlayıram. Bağışlayın. Mən bayaqdan izləyirəm. İşdə də baxırdım. Həqiqətən çox maraqlı bir mövzuya toxunmusunuz və maraqlı bir case işdi bu. Bilirsiniz, heç bir ana evladının psixoloji halını qəbulana bilmir. Yani. Mənim evladım sağlamdır deyə ruç tutur. Yəni biz həkim kimi bunu gündə görürük. Anam, siz bayaqdan şalın altında oğlunuzun qulağına pıçıldaşırsınız ki, siz deyin ki, heç mənim atamda öləndə onlardan heç kim gəlmədi. Bir dəqiqə anam. Psixoloji problemi olan evladla heç ata-ana da bacarmır. Mən məsələn burada haqqı qadına haqq qazandırıram. Niyə? Niyə ömrünü psixoloji problemi olan bir insandan, daha doğrusu psixiatrik bir problemi olan insandan çürütməlidir? Çürütməli deyil. Asla o düzəlməyəcək, düzələn də deyil. Düzələ bilər, şərti var. Mütəmadi olaraq müalicələrini alsın, sakitləşdiricilər içsin, psixiatrop dərmanlar içsin, antidepressantlar içsin və uzun sürə o dərmandan ayrılmasın. Ayrıldı həmən insandır, düzəlməyəcək. Və bu sözümün altından imza atıram, bütün psixiatrlardan da üzr istəyirəm. Bir dənə psixiatrın xəstəsi gəlib desin ki, mən bu vəziyyətdən sağalıb çıxmışam ortaya. Asimptomatik müalicədir. Yəni mən institutun dərsini oxuyanda da mən başa düşmürdüm, əzbərləyib gedib danışırdım. Etiologiyası yox, patogenezi yox, heç bir şey yox. Yəni standart bir şeylər, 5-10 dərman standart bir şey, diferensial diaqnoz edə bilmirsən. Bu o qədər çətindir. Onun üçün o halı dərin başa düşən mütəxəssislər var. İndi niyə boşansınlar? Yox, boşanmaq yox. Yəni bu cütlüyü siz gözəl dediniz bayaq. Mən baxırdım orada. Ya bu cütlük oğlan müalicə alsın, xanımın istəyi ilə gedə bilər. Heç kim məcbur edə bilməz. Bəli, bəli, bəli. Bu qaqaşa mən bayaqdan baxıram. 10 dəqiqədir danışır, göz qırpmır. Bax belə durub. Mənim yatmamışam, qaqaşım, xahiş edirəm sizdən. Qaqaş. Gecə yatmamışam. Qadan alım. Mən neçə gün dərmanı atdım, yatmadım. Qurban olum, sənin kimi müalicə alan mənim dostlarım, doğmalarım çoxdur. Mən başa düşürəm bu insanı. Qəbullana bilməyəcək. Şey kimi oluram, mən dərmanı. Qaqaş. İllərin sonsuzluğu və ya uşağı olan valideynlər gəlir, oturur qabağımda. Mən sual verirəm, oğlana sual verirəm, baxır gözümə. Birinci yazdı planda psixiatrın konsultasiyası və rəyi. Rəy niyə? Uşaq doğulana söyləyəcək, bu uşaq atacaq mı bayraq? İnsan tanıyıram ki, qaqaş, başına dönərəm. Yalvarır, qadınına yalvarır ki, boşanma məndən, diz atır. Amma burdan belədir, oradan beyin başqa şey işləyir. Özündən asılı olmayan şeylərdir. Özündən asılı deyil. Yəni biz demir, yə sən pis adamsan, bu səndən asılı olmayan şeylərdir. Sən yaxşı adamsan, acab səni qınamır. Mən həmən əli olmayacaq, sən də şahid olacaqsan, Zahar müəllim. Qaqaş, müalicə almasan, yox. Aniye özü atacaq. Zaur bəy, resepti köhnəlib. Demir, mən üzr istəyirəm. Bayaq dedi resepti köhnəlib. Sizin reseptiniz minimum 3 və ya 6 aydan bir dəyişməlidir, nəzarətli olmalıdır. Resept köhnəlibsə ən azından bir saralıb da, bir 6-7 ilin bir çağızıdır. Siz 6 ildir dərman içmirsiniz. Siz 6 ildir müalicə almırsınız. Gör nə yaxşı dınq eləyir qulağına. Nə yaxşı eşidirsən məni. Nə yaxşı başa düşürsən. Mən bu tərəfdən doluyam. Siz neçə ildir dərman içmirsən sən? Ölümdür. Abi bir vitamin kompleksi vurmuşsa da iğnesini ucumdur. Ana koymayacağım. 2-3 gün var içimden de zarmıyor. Yok ümumiyyatla ne çeyil dişmir kız hatıra. Ama mesela bir şey deyim. O az miqdarda qəbul eləyib. Hətta çox ağır hərəkətlər eləmirsə, deməli bunda çox dərin problem də deyil də. Yəni o da var. Bəs axı biz dediyim müalicə alsın. Yəni adamlar var ki, dərmanı qəbul eləməsə, vəbşi başı çöylə. Daima dərmanını alsın, problem yoxdur burada. Ya qaqaş, səndə problem yoxdur. İç dərmanı bu, aylövü də yaşa, bir yerdə də ol. Özbə adamda çəcəyəm alacağım. Ələcət müalicəni birinci sən bizim dediyimiz elə get müalicə al. Zarmı, bax, doktor deyən kimi, əgər reseptlər həkim tərəfindən yenilənmirsə, mütəmadi olaraq uzun müddət yazılmış dərmanlar da bəzən bu hala sala bilər. Çünki dərman dozaya uyğun, vəziyyətə uyğun tənzimlənməlidir, dəyişməlidir. Bəzən onlar köhnə dərmanı təkrar-təkrar yazı atırlarsa, psixika pozulur. Zarmı, mən yoldaşımdan üzr istəyirəm, xaiş edirəm. Bax, görürsünüz, üzr istəyirəm. Yıxılarsan, orada pləkəm. Yıxılmaram.
Yıxılmaram. Sənə qızı gəlsin, orasın da tutur. Gəl, gəl gedək uşağımızın yanına. Üzür istəyirəm, xatir səndə. Tut əlimlə. Tut əlimlə. Üzür istəyirəm də. Həkim, üzür istəyirəm bundan mənə. Sən, yox, yox, bir dəqiqə qulaq az qaqaş. Üzür istəmək rahat bir şeydir. O sənin böyülüyündür. Yox, mən malacama dağılıyorum. Sən yaxşı adamsan. Üzür isteyen adam büyük adamlar üzür isteyir. Balaca adam üzür isteyebilmez. Sen çok büyük adamsan ki üzür istesen. Ama senin balacalığın nedir? Derman sen, ay sağ ol. Sen söze kulak as. Git bir ay malıca al gel. Gör ne diyeyim. Sen ya burada biz seni barıştırırız da bir aydan sonra ailenin sözünü bir ay barda kalsın. Ben bu arada. Hekim gözsün ne dedim de. Ben öyle giden günle. Ailem gitsin yanımda olsun. Ben öyle giden günle. İçmesem Allah hakkı. Bak bu söz ver. Ay kaynanasan sen bayağı dedin anası öyle de demirdin. Mikrofon ver. Bir iki dənə, iki üç dənə. Deyir, day pulum yoxdur. Üç gün atdı, sonra deyir, pulum yoxdur. Yox. Elə xəstə sağalar. Sağalmaz, etona görə. Nə də həkimə aparmır. Deyir, pulum yoxdur həkimə aparmağa. Azim, sizə gələndə sən bilmirdin ki, bu belədir. Necə? Sizə gələndə, elçi gələndə bilmirdin ki, bu belədir. Allah haqq eləyir. Allah and içmə günə. Tanımadım. Allaha and içmə. Tanımadığın adama niyə gedirdin? Hövsan hara? Nədir? Hökməli hara, Cəllabat hara. Durub gəliblər qapına. Sən şəkillə ada ərə gedirlər. Adımları tərifli. Şəkillə getmirdim, özü gəldim. Özü gəlmişdi, sən görmürdün danışdıranda. Sakit oturmuşdu mənlə. Yekə qızsan. Xatır, mənə bax. Deyən bir dəqiqə, ayınmışsan deyən. Xatır, mənə bax. Niyə yox iki günah? Sən tanımadın mı gəlib? Nəslin tanımır, kökün tanımır, əbəcdadın tanımır, elin obasını tanımır. Niyə bu üç yüz yanına gəlib? Valideyn, valideyn. Nə valideyn, özün seçim olaydı da. Valideyn, heç vaxt da ərə getmir. Tanımadan bilmədən necə ərə getmir? Tanımadan bilmədən onun sahibləri götürüb onu verib orada. Mən sənə bir şey deyim, sən də hökümlüsən ha. Kənardan bu adamları şey kimi qəbul eləməyək. Elə bilə ki, sən yazıqsan bunlar atamandılar, elə deyil. Səndə də var. Səndə az yoxdur ki. Məndə nə var? 11 il dözürəm onda o dərdinə. 11 il dözürəm, yalvarım, qurbanla, ayağına düşürəm, bir dərmanı var. Xatır. Sən boşanmaq istəyirsən, mənə barışmaq istəyirsən. Allah haqqı, Allah Quran and olsun. Oturmuşam, verim işləmir, gətirir, neynir. Anasına verir, yiyək, çək, gələk. Yaylığınız biraz dala elə, yaylığınız biraz dala. Babam kalmasın ortada, ay sağ ol. Babam kalmasın, görmə babam. Barışır bibi, barışır sizinlə, barışır. Sən uşaqsız necə qalırsan, mənə maraqlı deyil xatır. Ay sən yalan deyirsən. Niyə yalan deyirəm? Necə sən uşaq boğazından su keçmək, o boyda uşağı qoymuşsan burada deyirsən ki boğazından su keçmək. Ben neyim, bacanımı götürürüz, mən də öyleyim, uşağım qalsın ortalıqda. Çingiz Məli. Mən Çingiz Məlimdən razıyam. Çingiz Məli, mən sizdən razı deyiləm. Çingiz Məli, bir dəqiqə, bir dəqiqə. Niyə yaxşısan sən, pis deyilsən, mikrofonu götür. Çingiz Məli. Mən Çingiz Məlimdən razı mikrofonu deyiləm. Mikrofonu götür. Onda anasını qoyub o qədər balasını qoyub müharibədə qaçanlar var ki, can şirin şeydir, nə danışırsın? Yox, uşaq, axı, uşaq anasız qalmaq bilirsiniz nə demək? 10 yaşında uşaqdır, nəyinə, süd verə, südəmən uşaq deyil ki. Hər nə, anadır. Ana onu, biri var, məsələn, ana gedib haradasa işləməyə bilir ki, balası evdədir, rahatdır. Bəs yaxşı, bunlar təhlükəli adamsa, balasını bunların yanında niyə qoyub qaçır? Heç də olmaz, onlar öz balalarını əl vurmaz, rahat olma. Qarım məlim, mən elə adam döyəm ki, İraq olsun, balama nəsə xəsarət getirim. Özüm öz balama mən xəsarət getirirəm. Ay, gördünüz Sarı bəy nə dedi sizə? Öz balasında psixiatrik problemi olan insan çoxu da rol oynuyor. Onların 99% psixiatrik varsa da 1% de rol var onlarda. Bu biz görürük, biz bunu biz ne kadar görürük. O balasını hiç denemez, seninle de yaxşı bakacak, benimle de yaxşı bakacak, geyindirecek de. Özüm niye edilmişim? O balasını da verir. Ne danışırsınız? Uşak vaxtı alır ki verdi bana. Yok, indiyana kadar vaxtı, böyüyen de eləməz. Yok da, yok. Ben şahıma deyimdim. Ben şahıma deyimdim. Ben şahıma deyimdim. Allah uşağıma, uşağıma, mən uşağımı özümdən çox istəyirəm. Ay Əli, mən oğlanı deyirəm. Ay sən olmayayı da deyirsən, olayı da deyirsən. Mən uşağımı, öz canımdan çox istəyirəm. Özümü öldürürəm, uşağıma deyim mənim. Özümü öldürürəm, uşağıma deyim. Bir müəllim, ulaq asın, xatirə bir rəqə icazı ver. Məndən bir maaş gəlib. Alsa, görə də uşaq çinsi alıb, qaçaq. Alır, alır, ancaq onu cumur üstünə, uşaq bilmir axı. Yox, cummuşam, bəncə cummamışam. Görsən, üstümə qışqır ya, niyə deyirsən? Canı için uşağa gəlir.
biz nümunədir də bizim gözümüzün qabağında. Bu axlar buradakı bütün ekspertlər ailəni qınadı, qınayan da oldu, övladlarına qarşı fikir söyləyən də oldu. Bax bir gözümüzün qabağında gəlmiş və bir ailə tablosu var. Bu ailə problemi başqa cürədir. İspendekin ailəsində problemi başqa cürədir. Orada hamısı ağırlı, ziyalı, oxumuş adamlar, bugün cəmiyyətdə belə mövqe olmuş adamlar. Amma bugünləri bizim ən çox, biz ekspertlər də daha çox narahat olmalıyıq. Ortada bir az yaşlı uşaq var, həmin az yaşlı uşaq da problemi də var. Hələcə o az yaşlı uşaqın psixoloji durumu nə vəziyyətdədir, onu bilmiyoruz. Problemi də var. Məktəbə getmir bir, niyə getmir iki? Nə baş verib ki? Niyəsi yoxdur. Məktəbə bir gecəyiz, aməli. Bir sentyabrda gecəyiz, yazdırmışıq məktəbə. Əli, bir dəqiqə üzrün, Əli. Bəs 10 yaşında uşaq birinci sinifə gedir. Zahəməl. Bil də aparmı? Kən verim də. Fatih, inkan ver də bir danışırım. Gəz, buraya çıxartma burada. Bu inkan vermək ki, mən danışım Zahəməl. Zahəməl, mən inkan vermək, danışım, ona görə bura gələrim. Bax, mən yazdırmışam məktəbə, anam yazdırır məktəbə. Sentyab, bu sentyabrda aparıb. 10 yaşında yox da, 10 yaşında ne üçün apardım? Mən 6 yaşından aparardım, yanında imkan var. Mən onu 6 yaşından aparardım məktəbə. Yazdırardım. Bu uşaq mikrofonla olub. Tez-tez xəstələnir. Tez-tez tərbiyyət xəstələnir. Tərbiyyət xəstələnir. Otur. Onu niyə toy eləmirsən? Davad edir 10 yaşında. Yox. Faizdə eləyərlər. Toyu hansı məktəbə qoyursun uşağı? Əli, hansı məktəbə qoyursan? Neçə nömrə Əli? Neçə nömrə Əli? Neçə nömrə Əli məktəbə aparıb yazdırmışsan uşağı? 89 sayılır. Əli, 10 yaşlı uşağın sağlamı olmaz. Qobi yolunda, Kötükün məktəbini. Harada? Kötükün məktəbidir. Harada da, harada yerlər? Qobi yolunda. Qobi yolunda. Niyə ora qoyursunuz ki? Öz yanımızda, öz öyümüzdə oradadır. Yox, mən sizə nəyə görə soruşuram onu? Anağız dedi, siz heç özünüz bilmirsiniz. Yox, heç bilmirəm özüm. Bilədən, bilədən. 89 sayılı qobi yolunda. Ay balam, xatirə, qərar ver ginən özün. Nə qərar versən özün. Uşağa görə bir azdan, bir həftəlik, bir həftəlik. Eliyinə mal. Onda mənlə əlaqə saxlayacaqsınız. Mən yox. Xeyr, xeyr. Özün, özün qərar verir. Onda mən kimə arxayın olum gedim? Heç kimə, mən arxayın olub getmək ilə, mən bu arxayın olum. Arxayın ol, Əkbər bəyin nömrəsini götür canlı efirdən. Əkbər bəy sənə kömək olacaq. Mən kimə arxayın olub getmək ilə, biz də gini kolum. Cümləyə baxır, gör nə qəcək. Lazım oldu, gör nə ağılı cümlə fikirəşə. Mən kimə arxayın olum gedim? Kimə deyim ki, mən arxayın ol, get, elə şey olur. Eləyərəm ki, qardaş başlıyor. Yox, bax sizin probleminiz nədən ibarətdir? Sizin probleminiz evi. Mən sən, mən görürəm, heç xatirə də sakit. Zəng elə öz doğmalarından soruşdu. Dedim, mən gedeyim, getməyim. Bizdən niyə soruşursa? Biz veriliş bitəndən sonra hamımız öz evimizə gedirik. Çünki hesab elə ki, mən sizə nömrəmi verdim. Sənin həyat yoldaşın haqqı sənin telefonu istifadədə qadağan eləyir. Qoymur, qoymur. Onun sizin bir dənə çıxış yolunu qalır, evdən qaçıb bura gəlmək. Bir həftə, bir həftə. Əli getsin, Əli getsin. Məncə, əlinə aparın, malicələrini alsın, bir həftə o dərmanlarını qəbul eləsin. Sən sözləm də xahiş edirəm, nə olar? Mən demirəm, mən deyirəm. Mən eləyəcəm malicəmi, söz verədəm, xahiş edirəm malicəmi eləyəcəm. Faya çatan kimi mən özüm dərmanlarımı istəyəcəm. Eləyəcəm, nə söz verədəm, nə söz verədəm. Mən aparınca deyirəm. Ay, bax, indi mən sizə bir şey deyim. Uşaq deyirsiniz ki, anasız qalmır. Getdi, vurdu ana, öldü, yıxıldı, öldü. Ana dayandığı yerdə öldü. Uşaq necə qalacaq anası? Uşaq burada kimin yanındadır? Uşaq mənim yanımda. Yaşayacaq uşaq. Ana yıxıldı, birdən ürək... Hal-hazırda uşağı kimin yanına qoyub gəlmişsiniz bura? Uşaq deyir ki, bazım qızının yanına. Heç ana bəhanəni qutarın, birdən anə çıxalım da bir şey oldu, ana öldü, irə-ağıraq. Bu uşaq yaşamalıdır da, yaşayacaq, necə yaşayacaq? İndi düşün ki, ana yoxdur, get bir həftə sən malicə al, bir ay malicə al. Qoy, o da bir özünə gəlsin, düşünsün, sən də o yaxşı ol, dərmanı al. Anam, mən xahiş edirəm sizdən. Öyə çatan kimi bundan dərmanımı özüm tələb edəcəyəm, bab günlə. Əşi, bu sözü. O neçəyə tələb, o yoxdaq dərman. Yox, var, alır. Amma xatirə, mən nömrə verdim, nömrə verdim. Sizə nə xahiş edə bilərəm? Sənin dərmanı da köhnəli. Siz istəyən bax, bura gələ bilirsiniz, hə? Bədən o qədər içib ki, o dərmanı, bədən artıq ona öyrəşib deyə, o sənə təsir eləmir. Amma mənə ginəm də var, sənə başqası yazılmalıdır. Başqası təsir eləmir, mənə ginəm də var, burada sakit. İynə ilə deyil, iynə ilə, siz bunu mütəmadi istifadə eləməlisən, bir dənə iynə ilə düzəlmir. Yata bir misə yəqin sənə iynə vurulur ki, yata sizə bir dənə söz deyim. Qardaş, sizə bir dənə söz deyim, gəlmişsiniz. Mənə gəl ki, Çingiz müəllim xanıma daha əsəbidir bu dəqiqə, gərgindir. Özləm, mən hiss eləyirəm, bayaqdan belə oturmamışdı Çingiz müəllim, indi çox gərgindir. Niyə bu qədər əsəbləşib dəhşət? Yox, mən bu ananın hissiyatı yoxdur o qadında, və sonra. Niyə?
Mikrofonu yaxın sağla da. Neye göre hissiyatı yoktu? Sen bilmirsən uşağın harada diye senin. Necə anasın? Necə oturmuşsun? Bilirəm də. Ay, bilirəm. Memun deyir ki, inanma Hasan diye. Ay, Çingiz kardeş, inanma Hasan'dır. Öldürməlidirlər ki, mən ölüm uşaq qalsın. Uşaq ana... Heç bir ana gəlir uşağı olmayacaq. Onu öldürən olmayacaq. İllərlə 11 ildir yaşayır burada. Kim öldürüb onu indiyəcək? Bir dəqiqə Yusuf, mənim qardaşım. Mən onu öldürməmişəm, indi öldürəm. Götürüb qaçmışam Allah haqqı. Zar bəy, mən bir söz deyim, bir dəqiqə də yan. Mənim qardaşım gözəl söz deyir. Həmişə deyir ki, əgər bir insan bir insanla 5 il və ya 5 ildən artıq yaşayırsa, onlar həm xasiyyət və həm taydır. O qadın da demə ərini deməsin, onun da canında az deyil, onlardan 11 il yaşayıb. Amma 11 il yaşayıb, nəyəsə görə məcbur olub bəlkə yaşayıb. Bəlkə atasına, məcburiyyət axı 1 il olar, 5 ay olar, 7 ay olar. Zəncini bezib də, bitib bu cəmiyyət. Zahur bəy, sindiqə bitdi 2 aydır, bezdi qaçdı gəldi ki, mən ərim istəmirəm, 2 aydır yoruldum, öldüm. 2 ayın içərisində dərk elədi ki, bu adamla da problemi bitdi. Zahur bəy, indi bitdi. Onunçu da o qədərdir, indi bunda da bitdi. Hə də bitdi də, bu da bitib bezi. İnsan var bir aya bitir. Yaxşı, bişir, bitir onu özür, gəlsin, gedək, verək məhkəməyə, boşandıraq, geçsin, otsun evində. Hara gedəcəksin, bitib hara gedəcəksin. 2 gündür xatirə çıxır bura. Bir də qardaşın neçə qardaşın var? Rafiq müəllim, 4 il özüm saxlamışam. Xatirə neçə qardaşın var? 5 qardaşın var, qulaq asın. Xatirənin 5 qardaşı var, dünəndən buradasan. Sənin bir dənə qardaşın niyə zəh vurmayıb ki? Bəli. Ay, mənim bacımı gəlləm götürəm oradan, onu orada oturubdur ki. Oraya sığınacaqdı oturmalı. Zahur bəy, ona görə o yazıq çıxmayıb. İndi başa düşdünüz ki, o yazıq 10 ili niyə dözüb? Onun arxası olmayıb, ata olmayıb, ana olmayıb, heç kim olmayıb, ona görə çıxmayıb. Sahib. Onun arxası olsaydı, o birinci ildən çıxardı. İndi sözümə gəldiniz. Vallahi billahi, xatirənin 5 qardaşın 5-i də pis oldu. 5 qardaşın yox, bunu biri sahib çıxsın da. Ona sahib çıxsaydılar, o çoxdan çıxardı. Onun ata-anası olsaydı bəlkə. Onda belə çıxır ki, bacılarını atıblar çölə ki, çıx get burdan. Onu atıblar da, atıblar çölə, qalıb çöldə də bacılar. Düzgün deyil axı bu. Ya qardaşlarının nömrəsi var səndə? Var, gəlib gedərlər. Var, var, gəlib gedərlər. Var, var. Bəs hansı qardaşı danışır? Ay xala, hansı qardaşı danışır onunla? Mikrofona, mikrofona danış. 100 manat göndərib, ona hansı qardaşı göndərib? Dayım oğlu dedi ki, 11 ildir satıb torpağı yiyəsiniz xatirən. Yazıqdır, bir balası var. Bir ildə buna verin 100 manatı. Qardaş, yar bak, ya buradan saldı qardaşına. Mən istəmədim, mən istəmədim. Mikrofonu yaxın saxla. Yaxın, mən istəmədim. Sən 5 qardaşın neçə bacısız? 4 bacı, 5 qardaş. Bəs 4 bacın hanı? Onlar da səni istəmir. Niyə istəmirlər, o gün gəlmişdilər. Bəs yaxşı, indi niyə getmirsən bacıların yanına? Sığınacaqda niyə qalırsan? Mən necə gedirəm? Gəl, pul verirəm, yola salıram səni. Gel, sən bacıların yanına. Barışaq, gəlin, Zahur müəllimizdə düşmüsən. Nətə? Bacı bir gün saxlayacaq. Bəs sən neynəmək istəyirsən? Yaxşı, deyək ki, razıyam, hamı ilə razıyam. Əlinin yanına getmirsən, bəlinin yanına getmirsən, qardaşının bacının yanına getmirsən, heç kimin yanına getmirsən. Sənin məqsədin nədir? Neyse, o neyse de konkret. Mənim məqsədim olsun, malcəmi eləsin. Mənim məqsədim olsun ki, mən malcəmi eləyim. Bu məqsədim olsun ki, mən malcəmi eləyim. Mən də söz varmış, eləyirəm. İndi fikrim nədir? Yox, o mən deyib. Gedmirsən mənə? Mənə deyibdir, Zahar bəy, mənə qız fikrini deyibdir. Deyir, mən istəyirəm ki, ev satılsın, mənə bir damcı bir dənə koma verilsin, uşağımla qalım orada. Özü mən elə deyirəm. Onda uşağı alın məndən, qaçmaq istəyət də rayonu. Elə də mikrofonla deyir, elə də deyir. Onda uşağı mən əlimdən alım, Zahar müəllim, qaçmaq istəyət rayonu. Özü mən fikri yoxdur. Malicə eləməyəndə mən iyi. Alo, alo. Alo. Əli, bir dəqiqə otur, telefon zəngimiz var. Alo. Alo. Bəli, eşidirəm. Salam əleyküm, kimdir danışan? Əleyküm, salam, mən... Sən kimsən? Xatirənin qardaşının yoldaşıyım. Hə? Xatirənin gəliniyəm. Xatirənin gəlinisən, hansı qardaşın yoldaşısan? Məzahirin yoldaşıyım. Məzahirin yoldaşısan. Bu qız niyə belə qalıb ortalıqda? Gəlin buna bir sahib çıxın da. Sahib biz neçə dəfə demişik, xatirə, yola gedə bilmirsən, yaşaya bilmirsən, bala ayrıl, uşağı da götür, qayıt gəl. Xatirə neçə dəfə gəlib, uşağın qoyub, qayıdıb gəlib evə. Gəlib, yenə də gəliblər, barışıb, qayıdıb gedib. Hər yaşamaq istəmirsə, boşansın, ayrılsın. Gör, ora çıxıb televizirdə o həll eləyə biləcək onun problemi. Sizin evdə həll eləyə bilmişdi ki, televizirdə də həll eləsin.
11 ildir bu problem gedir. Siz həll eləyə bilmişdiniz. 5 qardaş 4 bacı. Yox, hey 5 qardaş 5 qardaş 4 bacısınız. Bacıdılar. Həll eləyə bilmişdilər. Niyə qardaşı gəldi? Dedi bacı yaşaya bilmirsən. Həll eləyə bilmişdi. Həll eləyə bilsəydi xatıranın burada nə işi var idi? Ay da yaxşı deyək ki, saxlayacaqsan boşansın gəlsin. Niyə saxlamaram? İndi boşansa gəlib sizdə qala bilər, razısan? Niyə saxlamaram? Belə gözüm üstə saxlayaram. Vəssalam, nə istəyirsən? Get də. Canım, qar saxlayaram. Niyə saxlamıram? Saxlamamışam. Xatirəni toyun eləmişəm, gəlin köçürtmüşəm. Onda gəl apardım. Ay Xatirə, niyə çırt-çırt eləyirsən? Nədir, səhv deyir. Yox, sən orada danışırsan, Xatirə burada. Sən orada danışırsan. Eşit məni bir dəqiqə. Məni bir dəqiqə eşit. Sən orada danışırsan, Xatirə burada belə çırt-çırt-çırt-çırt. Yəni yalandır. Mikrofonu yaxınsan. Amma keçən evə getdim, qoyladılar. Dedi, get. Yalandır. Yalan demə Sıraya. O kibarımın canı üçün. Yalan demə Sıraya. Sən ona nə anavıq elədin, nə gəlinlik elədin. Yetimsin, seyirsin, mən aldım. İndi qulaq mən aldım, oy kızım kimi dedim, ayıb yox ki. Mən nə bir davadam olsun, tez davadam, heç nə vermədin, göz qabağımda paxt, o banka olsun. Mən onu gözdən çıxartmaram. Qardaşınızı, yoldaşınızı da götürün gəlin, darxasınca. Həq istəyir, amma özü mənə keçir. Mən ona gələ bilmərəm. Gəlin qardaşım gəlsin. Gəlin aparın da, gəlin sağlayın, qardaşım gəlsin. Çingiz mənim gözümü qanmış. Mən iki uşaq anasıyam, iki mən ömür boyu bu qədər zarafatçı Çingiz müəllimə ilk dəfədir ki, gözü qan tutmuş belə görürəm, əsəbi görürəm. Sən gördün elə o gün dedin ki, Xatiriyə bacını altı yerə gedib, utanmırsan indi. Hər istəyəsən qardaşı gəlsin, gəlsin, canım üstə saxlayaram mən. Sən bunların hamısının ağzında ged evvə. Uşağın qoyub qundağda, iki dəfə uşağın qoyub qundağda Xatirə gəlib. Gedirsən, oran istəmirsən, bura gedirsən, buran istəmirsən. Mikrofona danışın. Ay tamam xala, mikrofona. Az mikrofona danışın. Mən belə baxıram. Azı sənin bir dənə radarın asıldı. Sən bir İdəmə söz verdim. Gəl belə eləyək də. Bir həftə sən malcan elə. Sabah halanla get gələ. Bir həftə qulaq as. Yoldaşım mənə bir də xahiş edim səndən artıqdır. Mən qulağa sonra. Yoldaşım mənə getsin. Bax, bu günündən eləməsən, çıxsın gəlsin, gecə ilə qaçsın, öydən gəlsin, bura boşalansın. Geçsin məhkəmiyə, boşalansın. Mən eləyəm, nə mən alacağım, gedən kimi öydə eləyəcəm, söz verəm da. Sən nə naz eləyirsən ki, mən birdən başa sorayım. Gəl də gedək. Hə, neynəmək istəyəm, bax, görsən, gəlinlərinizə də burdan belə çırt-çırt elədin ki, mən heç neyləm, yaxşı, boş ver, boş ver, qaynana... Mikrofona da, mikrofona danış, qoy işidir. Məni qapıdan qoyladı, dedi ki, get, get özünüz bilərsiniz, nə tədolansız dolanır. Ona görə çırtıldadım mən. İndi ora da qayıtmağa üzün yoxdur. Necə? Ora getməyə də üzün yoxdur. Üzüm var, en tazı baxmırlar, üzümə baxmırlar, deyilər, get dolanır. İndi sən uşağını orada qoyub çıxıb getmək istən kəndə. Mən uşağımı qoyaram orada. Bəs uşağını qoyub gəlmişsən də bura. Mən canımı götürüm, neyinəm, hərə gedim? Bəs indi yaxşı, lap ora qayıtmırsan, sən indi sən neynəmək istəyəm, mədi? Bax, sən neynəmək istəyəm, mədi? Deyirəm ki, mən ora qayıdıram, bilim ki, bu hardası yatsınlar. Ay qız, o sağlam deyil, o mütəmadə hər gün dərman qəbul eləməlidir. Hanım, hər gün eləyəcəyəm. O sağlam deyil. Çingiz mənim, hanım, hər gün eləyəcəyəm. Belə baxıram, bu normaldır, bunu siz gic eləmişsiniz. Bu ağlıdır, bunu gic eləmişsiniz. Bir demək... Yandı. Çingiz müəllim. Bədbəxti gic eləyir sizə, dərman. Bu ağıllı adam deyil. Çingiz müəllim, qıyam. Çingiz müəllim, qıyam. Yaman, Çingiz müəllim, bu mən danışım əhvalatı. Xəstə döydü 20 yaşına zaman. Sevdim uşaqsız yenəm, uşaqlarımı qardaşlarıma rəhmət deyilərə, dedim mən getdim qoğu yoluna. Çünki uşaqlarım burada qalsa, tozulacaqlar. Dedi, get bazi. Getdim, bir pısığı qız aldım, bu da o pısığı qız
bu üç tane yaradı. O dedi, bu dedi, o dedi, bu hesaplaştı. Pisti kız geçti, bu geçti koşunun yoldaşının yanına. Ha. Dedi, gel oraya. Bunun da aklı oynayın, bakayım, içirdikler bu. Değil mi? Yani sığınacaq var, demesin ki məni sığınacağa yerləşdirmədiniz, eləmə. Yenə də ora hazırdır. Sığınacaq da var, ər evin də var, qardaşın gilin evi var. İstəsən pul verə bilərik, gedərsən qardaşın gilə, istəyirsən səni sığınacağa yerləşdirək, ürəyin də istəyir getkinə ərin yanına. Sənin nömrəni istəyirlər. Bu deməkdir ki, güya sən qarantsan. Qarantsan sən nömrəni verir. Mikrofonu götürdü. Yox, qarantı mən götürəcəm boynuma. Hə, dərmanı atmaq üçün sən zəhvurdan ki, dərmanın atkinin. Bəli, əgər dərman atmasa, mənə zəng edərsən, mən də sizin belə deyək ki, bu vəziyyətinizi bura çatdıraram. Mikrofona. Bu hüquq adamıdır. Ha, yəni ki, o eləməsə bu özü işini görə. Xatirə, qızım, uşağı da... Çəkindiki bir adam olsun da qorxduq bir adam ki, müalicəsini eləsin. Xatirə, uşağı da görməmsən, qızım. Get uşağı da gör. Bax, arvat söz verir. Yox, söz verirəm, Çingiz müəllim. Arvat həmişə söz verdi, amma... Lökin, həmişə tutanım. Baxma da, mənə qulaq as bizə. Həmişə eləmişəm. Bugün ərin də dalınca gəlib, Xatirə. Mən də telefonunuzu götürüb zəngiliyi soruşacağım sizə. Ay, Çingiz müəllim, soruşmayasın axı. Bir dəfə, iki dəfə də ömür boyu sən telefona zəhvrasın. Sağ ol, qızım, sağ ol. Allah sizi ömür versin. Get, amma malicə elətdir. Mən demirəm, get. Biz məcbur eləmirik. Zaur bəy, məncə Xatirə xanım barışsa yaxşıdır. Qəşəm. Gedirsən? Yox, Zaur bəy, qoy desin, öz xoşuna gedir. Barışın, barışın. Qoy sözünü de, sözünü de sonra gedir. Qoy desin, qoy desin. Hə, narahat olma, alasın. Qulaq, Xatirə, bax, mənə bir şey deyinən sən. Özün öz istəyinlə gedirsən. Uşağıma görə. Öz istəyinlə gedirsən. Ölsəm də uşağıma görə öləcəm bu yolda. Mən demirəm, öləsən qalasan o sənin öz işinə. Ölsəm də uşağıma görə bu yolda Xatirə, mən səni ora yola salmıram. Özün gedirsən mi? Mikrofonu ver ona. Kameraların qabağından keçmə də, keç yanında dur. Gəl burada dur, Əli. Nə olar, xahiş eləm, bir saniyə. Tamam, bir saniyə dayan. Xatirə, bax, indi ayağa qalxdın, getmək istəyirsən. Özün gedirsən mi? Özün gedirəm. Özün gedirsən. Bu tərəfə dur da, nə olar? Xatirə, öz istəyinlə gedirsən mi? Öz istəyinlə, uşağıma görə gedirəm. Yəni, biz səni göndərmirik ki, ora? Yox, yox. Əli, artıq söhbət olmasın, Əli, mən sənə deyirəm burada. Yapış ondan, arvadın göndərmirik. Nə də mənim burada ekspertlərim məcbur eləmir ki, sən ora gedəsən. Özün öz istəyinlə gedirsənsə, yenə deyirəm, dərmana nəsə köməklik lazım olarsa, həkimlə bağlı nəsə köməklik lazım olarsa, öz həkiminə getsin. Dərman zad almağa köməkli olarsa, biz köməkli eləyə bilərik maddi baxımdan. Amma sənin ərin 1100 manat hər ay pul alır. Mən niyə almalıyam ki dərmanı? Ged alda dərmanı. Bancıları ödəyir, hamısın bancıları ödəyir. 500-ünü ora versən, 600-ü qalır da. Bu da kartı var, onun da kartı var, uşağın da kartı var, o birisinin də kartı var, hamının kartı var. Evinizdə normal adamların heç evində o boyda kartı yoxdur, amma sizin evinizdə o boyda kartınız var. Maşallah, hamısına da pul oturur. Evi yox, bir ayda az yiyəsiz dərmanı alarsan, zaten evində sizə söhbət olmaz. Mən sənə söz deyirəm. Ən əsası odur ki, Xatirə, bu yolu sən özün seçib gedirsən. Özün seçib gedirsən bu yolu. Götür mikrofonu qızdan bir dənə. Söz verədəm ki, mən Hökməli kəndində yaxşı kişilər tanıyıram. Bax, o kişilər də yəqin bu dəqiqə baxırlar bura. Ona görə səndən xahiş edirəm ki, oradan mənə zəng gəlsə, bu verilişi baxırlar. Oradan mənə zəng gəlsə, mən özüm səyinə gəlib danışacaq. Verilişi hamı baxır, daxili işlər nazirliyi baxır, sizin yaşadığınız... Polislər baxır, polis idarəsi. Oğlu da bas bağırıba, onu da bas bağırıba. Sən üstümə gələcək polis. Baş üstə oldu. Şunə ağıramasın. Sağ ol. Ən əsası mən bu istəyirəm. Mən oğlum, mən çox... Tamam, gelirsən mi Xatirə? Mikrofonla, mikrofonla. Məcbur deyilsən, sığınacaq var, atan gilə də göndərə bilərəm. Sığınacaq da var, atan gilə də göndərə bilərəm. Məcbur deyilsən. İçindən gəlirsə, get.
Boynuna götürürüz, sermiş olur, yapışın bununla. Ben ona tasdikle bir gün de verdim, ölmemişim. Ama elinden telefonu gizletmiyor, ne işine gizletmiyor. Ne lazım olsa... Buna telefon koyma istersin. Ali, buna gelir telefon koyma istersin. Hayır Ali, bırak kardeşi gire geçsin. Bırak bir telefonla salam eləyik eləsin, hal ehval tutsun caman. Sen kafeste kuş saklamırsan ha Ali. Eleme. Kafeste kuş saklamırsan. Maşallah maman 100 manat pul verir, pul alır. 500 manat verirsin sabah gelinine telefon al. Bu hansı zamanedir gelinin telefonu olmasın? Oğlunun yok, geline al bir bu hansı zamanedir? Süpürge almışsan, gelin almışsan, geline bakmak lazımdır. Geline her şey eləmək lazımdır. Yalandan demek sonra şeraiti var. Gedirsən mi? Bir daha soruşuram. Gedirsən mi? Öz hoşundan gedirsən ha? Özün istəyirsən. Hani telefon alacaqsan söz versin. Da biz ne deyə bilərik ki? O özü uşaq deyir ki, özünün müəyyən yaşı var. Deyir ki, mən ərimlə, qaynanamla evimə gedirəm. Burada güclə kimisə tutub saxlamaq olmaz ki. Mikrofona danış. Mikrofona danış, səsli sözlər gəlir. Mən onunla ayrılan deyəm Zahir müəllim. Hara geçsə söyləyəcəyim oyla. Bak mən... bu gəlinə cavabdeh olursam mı sən? Olurum, olurum. Başından bir tükəski olsa sənlikdir. Mən necə? Özüm. Bir müddətdən sonra gəlib yoxlayacaqsınız. Sağ salamat. Gedin. Bunlar da belə gedir. Özlər bilər, mənlik deyil, mən qarışmam.